Herba Flora'nın zərif çaylarının baş sponsorluğu həkim endokrinolog Jale Oktayzadə, uzman cərrah Ayxan Abbasov, Qayıdış Rehabilitasiya Mərkəzi, Narkotika, Songoy, İsmaillıda yerləşən, Şöhlətoğlu İstirahət Mərkəzi, Azər Hüquq Mərkəzi, Hüquqşünas Tahir Hüseynov, yayımlanan Gəl Danış Sosial Kriminal Layihə başlayır. Hər vaxtınız xeyir olsun. Gəl Danış Sosial Kriminal Layihəniz görüşümüzə gəldi. Bu gün də anonslarda təqdim etdiyimiz məqamlar var. Yenidən anonslarımızı təqdim edərik. Danışıb göstərəcəyimiz bir sıra olayların təfərrüatları var. Yenə də araşdırdığımız sujetlər var ki, hər biri təqdim olunacaq gedişatda. Anonsları istəyirsiniz bir keçid alaq. Anonslara baxaq, davam edək. Açıqlamaları ilə hər kəsi heyrətləndirən Faiq, verilişdən sonra gələn təklifə hansı açıqlamanı verəcək? Həqiqətənmi bu ailənin dağılmasına səbəb sədaqət olub? Küçədə qalan 58 yaşlı Zahid, ondan yaxınları niyə imtina edir? Ağıl yaşlı kişinin gəlini evdən çıxdı, 5 ay sonra geri döndü. İki az yaşlı uşağın anası niyə evdən qaçmışdı? Az sonra Amil Xəlilin təqdimatında Gəl Danışda verilişin baş sponsoru Herba Flora'nın zərif çayları sponsorlar həkim endokrinolog Jalə Oktayzadə Azər Hüquq Mərkəzi Hüquqşünas Tahir Hüseynov Uzman cərrah Ayxan Abbasov Qayıdış Rehabilitasiya Mərkəzi Narkotika Songoy İsmaillıda yerləşən Şöhlətoğlu İstirahət Mərkəzi. Əyləşin. Bəli, bunlardan danışacağıq, hər birindən danışacağıq. Ekspertlər tıxacda səhər saatlarında 45 avtobus, təsəvvür edin, avtobus xətti tıxacda qalıb. Bizə də gəlmişdi bir neçə şikayət. Bakı Nəqliyyat Agentliyindən də açıqlama gəldi ki, məsə, möhkəm belə deyək, çox ciddi tıxac var. Bunlar da sistə aradan qaldırılır. Ona görə ekspertlər də necə deyərlər, başa düşürük. Cərullah müəllim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, Mustafa. Bugün də danışacağıq, sizlərlə söhbətimiz olacaq. İradə Əliyli, salamlayırıq, xoş gəlib. Və İlahə Dəmir bəy, psixologumuz da salamlayırıq, xoş gəlib. Faiq, bir mikrofonu götür, görüm. Dünəndən danışırlar səndən, ay Faiq. Faiq, bu sualı ilə anonsda da təqdim eləmişdi. Həqiqətən mi sənin ailənin dağılmasında bacının, belə deyə, əli var? Yəni, müdaxiləsi var. Xeyr, Amir müəllim. Səsləri studiyaya verək, aha. Bacı nətər qardaşın ailəsini dağıda bilərsən? Mən elə şeyi qəbul edə bilmək. Xeyr, xeyr. Amma döyüldüyünə görə dağıldı bu ailə. Zərtac. Zərtac səni vurduğuna görə dağıldı. Xeyr, ona görə də olmadı. Onun elə özünün fikrində var idi ki, uşağı götürüb qaça. Cərullah müəllim, döyülüb xanımı tərəfindən. Kişi, çaşdım, kişi döyülüb qadın tərəfindən. Necə vurub, siz necə şərait yatmışsınız ki, evdə bir kişi olaraq qadın sizə əl qaldırsın, hansı şərait yatmışsınız siz? Deməli ki, siz orada hansı ailə həyatında səhv bıraxmışsınız? Xeyr. Qadın necə şərait yatmaq olar ki, yəni o sizə əl qaldırsın? Yəni, burada başqa ünanslar var, yəni ki, mən dəhşətli bir şey yəni. Biraz ağıldan... Niyə normal ağılla danışdaq? Zərini taç. Bəs deyildi, bəs siz bir dənə evlat həyata gətirib. Bəs normal deyilsə, siz o bir dənə evlat həyata gələndən sonra da siz bu ailəliyi elə deyil, yürütmüşsünüz. Yəni, anormal idisə yəni, qoymazsınız evlat həyata gələndən sonra. Böyütmüşək, bəli, düz deyirsiniz. Amma onu nə tər böyütmüşəksə, onu bir göydə Allah bilir, bir də yerdə mən. Yenə mən günahı sizdə görüm. Ola bilə, bu sizin fikrinizdir. Mən sizin fikrinizə böyük hörmətim var. Mən bir söz deyəməm sizin. Mən bir sual verim. Deyirsiniz ki, yəni ağlında problem var. Yəni, nə kimi hərəkətlər eləyirdi ki, siz bu qərara gəldiniz ki, onun müəyyən bir psixiatrik problemləri var, hətta psixolojunu keçək. Hörmətli psixologumuz,
Bunu mən deməmişəm. Bunu Daşkəsən rayon məhkəməsi Azad Əliyev cənabları. Yox, bir dəqiqə, siz iddia qaldırmışsınız ki, xəstəliyi var, amma normal danışdır. Yəni, məhkəmənin hansısa bir şəxsinin kiminsə psixiatrik problemi olmağı deməyə ixtiyarı yoxdur. O birinci onu göndərməlidir, psixiatr müayənəsi. Yox, iddiaları, ay Faiq, iddianı siz qaldırmışsınız, onu o deməyib ki. Bilirəm, Amil müəllim, o bir sözüm bitirim, sonra deyim. Bəli, bəli, eşidirik sizi, bəli. Məhkəmədə qaldırdı boşanmağa gedəndə. Qaldırdı ki, qızım, qalıq dərdən danışdən də. De görüm, nəyə görə səbəbin bu ki, boşandığını mən bilim də, nəyə görə boşanırsın. Bu da qalıqdı, başladı, agresifləşdi. Azad müəllim də dedi ki, qızım, səndə ki, bu agresiya var, ha, bunu kəsib atmasan, əhviş. Onu da getdilər, mənim adıma bağlarlar ki, güya mən Zəntas xanıma dəyəli sən deymişəm. İndi gəlin, bir açıqlama verim də. Agresiya psixiatrik bir problem deyil. Bu, hər bir insanda zaman-zaman, yəni belə deyək də, şəraitdən, mühitdən və yaxud da hansısa bir olaydan olan bir affektiv vəziyyətdir. Bu, sadəcə müəyyən bir vəziyyətdir. Bu, kimsə ki, məsələn, agresivsən deyirsə, bu, o demək deyil ki, kənardakı insanlar onu ağıldan problemi olan, psixiatrik bir problemi olan insan kimi dəyərləndirsinlər, müəllim. Hər halda siz mənim dediyimi anladınız. Neçə il sizi ilə, belə deyək də, ömür sürüb, neçə il sizi ilə yaşayıb, bəlkə də bu agresiyanın səbəbi elə həyat tərzidir, onun yaşantılarıdır. Biz bilə bilmərik, düzdürmü? Bəli, onu da bilə. Biz bilə bilməliyik. Siz niyə deyirsiniz biz bilə bilməliyik? Evin içində mən də bilə bilməliyik. Niyə? Bir yerdə yaşamamışsınız. Kəşf eləyə bilmədim bu arvadı. Ay Faiq. Ay Faiq, bu arvadı kəşf eləyə bilmədin 6 il ərzində. Valla mən tanıya bilmədim, Amil müəllimi. Yenə də, hələ də tanıya. Ay qardaş, heç bir qadın öz xoşbəxtliyindən qaçmaz. Öz isti yuvasından ayrıldı, sevgi görürsə, qaçmaz. Deməli, nəsə problem burada siz kişilərdə var. İndi xanım, yaxşı, deyək ki, problem məndədir. Düzdür mü? Mən bunu deyirəm sizə. Tutalım, problem məndədir. Yaxşı, bu balaca körpə uşağı il yarımdır. Ma elə, dünən Amil müəllim də burada dedi ki, uşağı niyə göstərmişsəm? Deyir, gəlsin, görsün. Axa, hörmətli bizim psixologumuz, məsələn, eşidin də hamımız. Yaxşı, mən bu uşağı harada görməliyəm, Amil müəllim? Gedib olan evlərində. Deyir ki, gəl dalimizdə uşaqla oyna, ged. Bəlkə barışacaq qalsan? Mən barışmıram qadın, hanım, neyirəm? Atam inmək bir ay, düşmək də bir ay. Mənə lazımdır ki, barışacaqsa niyə gedir bu evlərində? Mən gedib olan evində, hörmətli psixologumuz. Siz qulaq asın. İndi mən gedib olan evində uşağımı nə tərcüyürüm? Niyə görə? Bir çox ailələr var ki, boşanan ailələr, hətta mənim öz işlədiyim ailələr var ki, onlar öz evlərində şərait yaradıbdılar. Mədəni formada. Bəli, mədəni formada. Bir otaq ayrıblar, bəli. O, hər həftə ata gəlir, müəyyən bir saat ərzində, müəyyən bir neçə saat ərzində öz övladını həmin evdə görür, həmin evdə belə deyək də oynayır, zaman keçirir. Deməli, burada əsasən, yəni, atanın məqsədi öz evladından vaxt keçirməkdir. Onun üçün hansısa bir zaman, məkan fərq etmir. Yəni, bu da sizin üçün fərq etməməlidir. Nə olsun ki, onun evi müəyyən bir zaman öncə sizin qaynatanızın evi olub da, düzdür mü? Yad bir ev deyil ki. Bəli. İndi xanım, eşidin mənim. Bunu siz dediniz, mən anladım. Gözəl də başa düşdüm hamısını. Yaxşı, mən bir dəfə getdim qəyyumluğun əlinə, Daşkəsən rayon icra hakimiyyəti yanında qəyyumluğun əlinlə bir dəfə uşağı mənə verdilər. Beşinci günü axşam 18.00-da götürmüşəm, bazar günü 18.00-da vermişəm. Ondan sonra nə eləsə yaxşıdır? Neynədir? Polisə şikayət ərizəsi verdi ki, Faiq gəlin mənim qapımı belə qırıb. Bir də gördüm, polisdən mənə zəng gəldi. Kəpəz rayonundan filan o filan kəsdi. Çağırıraq sizi söhbətə. Mən də deyirəm, gedəndə deyir ki, sən gedib orada Hüseynova Birgül Məhərrəm qızının qapısını zadı qırıbsan. Deyirəm, valla mən elə bir adam tanımıram, heç fikrimlə çıxıb. Təzdən deyirsən, yoldaşın deyilmi? Deyirdim, iyidir. Yoldaşım iyidir da.
Bir dəqiqə, bir dəqiqə. Sizin, yəni, keçmiş yoldaşınızın adı yadınızdan çıxmışdı. Xeyr. Kimin adıdır bəs o? Hüseyin oba bir cür məhərəm qızı deyəndə demir ki, keçmiş yoldaşınızın qapısını qırıbsan. Ay, qardaş, o kimin adına da onu deyirlər də. O ad kimin adıdır? O ad kimin adıdır? Qaynənəmin adı. Yəni, necə unuda bilərsiniz? Ümumiyyətlə, sizdə unutqanlıq var mı? Tez-tez bir adları unudursunuz. Nə təri? Adları unudursunuz, tez-tez sizdə unutqanlıq var. Qaynənə adı nə tez unuttun bu 5 ayın içində? Qaynənəmin niyə adını unutdur? Demirsən, dedim kimdir bu? Ağılma gəlmək, Amil müəllim. Bu mənlə nərcə verir, yəni... Bu adamın, bu qardaşın kini var o ailə. Amma siz kinə görə öz evladınızı belə de ortada qurban etməlisiniz. Heç faik nəyəsə, İradə xanım, bir saniyə. Heç evdə nəyəsə soruşun, görün, qırıb mı indiyə kimi? Etmişsiniz mi belə bir şeylər? Xeyr. Bilirsiniz necə? Siz evladınıza görə edə bilərsiniz. Gedə bilərsiniz, o evdə görüşə bilərsiniz uşağına. Heç mən deyək ki, uşağı siz özünüz götürəsiniz. Uşaqla ünsiyyətə girmək üçün, kontakta girmək üçün. Onlar necə məsləhət edirlər? Siz o yolla da gedin. Cərullah müəllimə bir söz. Cərullah müəllim. Faik niyə döyülür? Amil bəy, salamlayıram studiyana. Space kanalında sizin verilişinizi çoxdan izləyirdim. Axır ki, mən bura düşdüm. Bax, belənti hadisələr indən sonra da cəryan edəcək. Nəyə görə ki, misalı həll etməkdən ötürü düstur açmaq lazımdır. Mənə təqdim etmədiniz ki, Cərullah müəllim kimdir, nə işləmək? Yox, onu təqdimətə deyəcək, gələcək. Siz bundan danışın hələ. Yəni, mən bunu danışdırmaqdan ötürü bu kişilər... Bu kişi kimi hala düşənlərin vəziyyətini minlərlə tanıyıram. Niyə döyülür kişi, Cərullah müəllim? Kim döyülür? Bir kişi niyə döyülür? Ona görə ki, xasiyyət uyğunsuzluğu, mən nikah astrologu gedirəm. Bugünlərim çox gözəl mənə tanıyırsınız. Bir ildir mən Space kanalında Elçin müəllim məni parlatdı. Və indən sonra inanıram ki, bax, neçə bir belə cavan bugünə düşməyəcək. Mənim sualıma cavab verin. Sualın cavabı buradan doğrudur. Bir axsaqqal olaraq cavab verin, hər şeyi qoyun kənara. Bu kinədə öyle qadın tərəfində. Ona görə ki, bürc uyğunsuzluğu gələndə adam 4 kateqoriya, 4 dərəcəli insan var. O, torpaq, hava ünsürlü. Sizin bürcünüz nədir, bəy? Bürcüm balıq. Balıqlar bütün aləmi qatıb qarışdırırlar. Yoldaşın nə bürcüdür bəs? Valla, bilmirəm. Ad günü bilmirsən? Valla. Ad günü, sən necə həyat yoldaşından ki, ömür gün yoldaşıdır? Məni unutdurubdur qadın. Unutdurubdur, neçəncə isən? Sən ilan ili balıq bürcüsən. Səndə olan xasiyyət Allah Teala tərəfindən verilir. Fevralın 22-si, ili mahtı. Bir dəqiqədə mən bunları daskanalini, düzgün neçə ildir təhlilini aparıram. Özünüz də bilirsiniz ki, bu adam ümumiyyətcə soyuq qanlı təbiyyətə malik adamdır. Buna özü xasiyyətdə xanım lazımdır. Ona görə ki, ola bilər ki, bunun həyat yoldaşı od ünsürlüdür, su ilə od bir araya gəlmir. Və yaxud da ki, hava ünsürlüdür. Ona görə döyülməlidir mi? Döyülməli yox, bu özü də döyüb. Bu adlaşımız döyüb. Bu döyül deyil, deyil, döyülmür. Nə danışırsan, bu adam sudan quru çıxır. Yəni, balıq bürcündə, xərçəng əqrəb bürcündə, sizdəki əqrəb bürcüsünüz, siz pozitiv adamsınız, siz bu boyda ziyalısınız, belə verilişlər aparırsınız. Ancaq mən cəmiyyət üçün yararlı bir insanam ki, mən proqramla çıxış edirəm ki, boşanmalar baş almasın. Bu günlərim görürsən, evə gəlmir xanım. O xanımın yerinə olsam, mən də belə adamla yaşamaram. Yaşamaz. Buna özü xasiyyətli adam lazımdır. Yəni, bu əvvəlcədən balıq, xərçəng, əqrəblə nikah edilmək. Niyə mülayim insan oxşuyuraq, ay Cərullah müəllim? Bəs mən insanları rengen kimi görürəm daxil dünyasını. Mülayimdir. Sizin də bütün Azərbaycanda bu adam çox soyuqqanlı ilan xasiyyətdir. Bu adam dünyanın hər yerində bunun üçün vətəndir. Deyirsiniz, döyübmü bu xanımı həqiqə? Xanım dedi ki, mən də döyülmüşəm. Sən nə danışsan, ilanı vurmaq, ilan qaşlıyı. Söz də deyir, elə belə bir dənə vurmuş. Söz dişi də qırılıb, hətta. Dişi qırılıb deyəndə görəndə o adam nə... Yəni, bunu da qınamıram mən. Ona görə ki, buna münasib xanım döyü, xasiyyətlər uyuşmur. Aydındır, aydındır. Davam eləyəcək, gördün də nələrdir? Əslində, döyümüsən mi xanımı heç? Döyməmişəm, adam deyir, döyməmişəm, ilahi xanım, döyməyəndə sonra... Mən sözü düzgün danışan adamdır. Bəy daha çox danışığa üstün verən insandır. Və hətta deyərdim ki, xırdalığa, daha çox belə deyək də, ən dibə qədər, xırdalığa qədər danışığı aparan insandır. Yəqin ki, o da biraz, belə deyək də, xanım da biraz xalilik tip insan olub, dözmüyüb, çox dərinə qədər danışığa biraz belə bir problem yaranıb. Amma gəlin, bunu da etiraf eləyək ki, yəni bir kişi, İradə xanım çox gözəl dedi ki, bir kişi öz mənliyini o qədər gözəl qorumalıdır və o xanıma
o kadar bir hanım için maraqlı değil. Sən kimsən, nəçisən, sənin nəyin var. Bir hanıma o maraqlıdır ki, sən ona necə bir həyat təqdim edirsən, necə onunla həyat yaşayırsan, ona nələr hiss etdirirsən. Bax, görün nə dərəcəyə çatıb ki, bir xanım artıq öz həyat yoldaşına hörmətsizlik eləyərək onu əl qaldırır. Yəni, bu olursun. O qədər biznes necədir? Həm absurd səslənir, həm də insanın belə deyək də bir içi ürpənir. Şiddət şiddət deyə fərq etmir. Kişinin də qadına etdiyi şiddət düzgün deyil. Amma yəni, bir qadının kişiyə əl qaldırması, bu artıq o kişinin evdə söz sahibi ola bilməməsi, necə deyərlər, öz müəyyən bir sözünü keçirə bilməməsi, ailədə hörmətinin ola bilməməsidir. Mənə çox maraqlıdır, əl qaldırandan sonra necə bir, yəni həmin deyiqə siz necə reaksiya verdiniz? Amma çox səmimi olaraq reaksiyanızı maraqlı, mənə deyə bilərsiniz? Maraqlı. O məni vuranda açığı mən də onu vurdum. Şilləyinlə vurdum bəyə. Mən tanımıram heç. Burada 50 milyon insan var. Bu işi bilənlər də var, qonşudan da eşidən var, həmən o məsələ. Qonşu lazım deyil, elə öz səmimi. Başqa vaxt yəni olmayıb belə bir şey. Sizin ağbirçəklər, ağsaqqallar, qohumlar, belə deyək. Batışı var, dünən batışını qınadırlar İzadə xanım. Bir müəllimə batışı var, əslində dünən onu qınadırlar, o bugün bura gəlmədib. Çünki gəlin açıqlama verdi burada, bildirdi ki, mənim ailəm dağdan elə bu 7 baldız olub. Yəni, müdaxilələr də elədilər. Bacı da axırda burada ekspertlərlə dalaşdı. Necə? Deyirsiniz, elədi. Başa düşmədim. Məllim. Faiq. Faiq mənim. Deyirsiniz, elədi. Amin məllim deyəndə ki, xanımınız deyib ki, mənim ailəmi dağdan yeyibdi, baldız olun. Yox, onu yox. Sadəqət müəllimədən danışdı. Yəni, bacıları müdaxilə etmişdirmi bu ailə? Xeyr. Gəlin belə deyək də, Azərbaycan mentalitetini çox gözəl bilirik, yəni insanlarımızın xasiyyətini də çox gözəl bilirik, bir çox insanlarımız heç kəs məndən inciməsin, biz biraz başqa cür insanıq, yəni kimlərinsə həyatına qarışmağı sevirik, müdaxilə etməyi sevirik, müzakirəni sevirik, belə nəsil olaraq müzakirəni sevirik. Necə deyərlər, o Elçin müəllimin bir sözü var, hər zaman deyir, o baldız institutu var bizdə belə böyük bir, bunu sevirik biz bunu etməyi, yəni ola bilməz ki, 7 baldız olsun, 7, neçə ildə ailəlisiniz? 6 il. Və bu 6 il ərzində o 7 baldız heç olmasa o ailəni idarə etməyə çalışmasın, heç olmasa o ailədə hansısa bir mövzunu müzakirə etməyə çalışmasın. Bu necə ola bilər yəni? Mümkün deyil. Yəni bizim mentalitetimizə uyğun olaraq biraz mən buna inanmıram yəni. Yəni açığı deyim bu tərəfdən. Bəli, biraz düşündürücü bir mövzudur. Əksinə onlar əl-ələ verib bir ailəni qorumalıdırlar. Təbii ki, hamının səhvi var. Biz demək o qadının bəlkə səhvi yoxdur, görünməyən tərəfləri var. Amma bir ailəni dağıtmamaq üçün hamı qeyrət edilməlidir. Yəni, hamı dəstək olmalıdır ki, bu ailəni hamı dağıtmaq üçün elə bütün o baldızlar. Bilirsiniz necədir? Yazıb pozub, açıq deyək. Söhbət getmir ki, mən gəlirəm qardaşımın evinə, deyirəm sən ayrılmalısan həyat yolu. Söhbət ondan getmir. Onun elə daxili ailə işlərinə qarışmaq, zaman-zaman belə deyək də o qadını, o kişini özlərinin qərar verməyinə icazə verməmək, qıcıqlandırmaq, dəqiqə bir söz-söhbət salmaq gətirir, çıxartır ailəndə. Əlbəttə ki, heç kəs gəlib kimisə qapısından girib, sən bundan ayrılmalısan, gəlin, onu heç kəs demir təbii ki. Siz amir mənim, bizim də ailəmiz var, bizim də qardaşımız, gəlinlərimiz var. Mən heç vaxt istəmənəm ki, mənim qardaşım həyat yoldaşından, o yarısından ayrılsın. Onsuz da nə qədər onlarda ayrılma olsa, belə deyə Allah eləməmiş kimi, onlar ürəkləri sınıq qalacaq. Çünki bir ailə ki, tam bir ailə olur, 5 il, 6 il, 10 il yaşayır, sonra da ayrılanda, başqa ailə quranda o tamlıq olmur. Haradasa onlarda əskiklik olur, yəni bu xoşbəxtlik bir tov olmur. Onun üçün də çalışmaq lazımdır ki, qurulan ailələr saxlanılsın və təbii ki, hamının səhvi var. Heç kim kristal deyil, hamının düz tərəfi də var, səhv tərəfi də var. Sizin də səhviniz var, düzünüz var, yoldaşınız da gələk, siz kompromisa gələdir. Sizin bacılar kömək edərdir, valideynlər kömək edərdilər, siz bir araya gəlməyiniz üçün. Xanım, vallah mənim bacılarım kömək edərdir, əlindən gələn qədər. Məhkəmə də sağ olsun Azad Əliyev cənabları. Çox deyirdi. Dedi ki, boşanma, bir uşağınız var, yazıqdır. Mən də çox yalvardım. Yəni, ortalıqda araq çən olsam, adam döyən olsam, səhv yollara düşsəm, səhv hərəkətlər eləsəm, Allahımıza and olsun, bura nəyə çıxıram mən? Gəlin bir qısa ara verək, bacısının xatırlatmasını təqdim edərəm. Sizdə o görünüş, reaksiyanız olsun deyə qısa ara verək.
Aydındır. Yenə də söz söhbətlər gedir. Ailə daxilində indi onu yenidən bildirir ki, mənə deyir, necə müraciət edirdi sənə Faiq? Yoldaşın kolxoz deyib. Valla kolxoz deyirdi, nə bilim, sən xozsan sən. Bəli, anamın atamın yanında. İndi biri var zarafat eləyəsən. Bu başqa məsələdir, daldıyda. Ailə söhbəti daldıyda. Nə deyir, onu ön planda olmalıdır arxada. Amma belə atamın anamın yanında bana valla kolxoz deyir. Baxıram ki, huş başında yoxdur. Qardaşlar, siz ilk dəfə evlənəndən, qardaşım, səhv buraxmışsınız. Bəli. Evdə qadın-kişi münasibətləri var və tənzimləmə var. Evə axsaqqalı, belə deyək də, baş tacı kişi olmalıdır. Xanım da, demirəm, xanım orada əzilməlidir, belə deyək də, təcavüzə məruz qalmadı, elə deyil. Yəni, hər ikisi bir-birinə güzəşdə gedərək ailəni, yəni, ömrünü uzun edirlər. Bəli. Evlatlarını xoşbəxt edirlər. Haradasa sizin, mən yenə deyirəm, siz səhvi sizdə görəm. Siz haradasa ailə başlanan zaman, ilk başlanğıcda səhvlər buraxmırsınız. Bəyək, bir sözlər dediniz reklam arası. Yəni, nə bilim, mən düşünürəm, kişi xeylağı olar yemək pişirməyə, uşağa... Aybılıqdır yemək pişirməyə. Yox, hər gün yemək pişirməyə. Yəni, tacın gözü görmür qadın, alım, evdə də atam, anam, mənə. Hər gün yemək pişirməyə, uşağın paltarını yumaq. Bu kişi işi döyür axı. Kişinin özünün öz işləri var evdə, ailədə. Xanım, bəs bunu kim eləməlidir? Xanımın xanım işləri var, kişinin işləri. Mənim atam qalxıb yeməlidir. Atam yemək pişirməyə. 80 yaşında, 84 yaşında axsaqqal kişi yemək pişirə bilməz, Amil mənim. Belə deyək də, indi hamımızın evi, ailəsi var. Bu uşaq, yəni, nə qədər problemli uşaqdırmı ki, yəni, daim ağlayır? Yəni, bəlkə nevrotik bir problem. Xeyr, xeyr, xanım. Uşaq yatanda yeməyi də bişirə bilər. O, maşallah, maşallah. Mənim üzr istəyirəm hamıdan. Ekran qarşısında eləşib bizi izləyənlərdən də üzr istəyirəm. Burdaşılardan da hamı studiyadan, hamısından üzr istəyirəm. Mənim qızım yedinlə qız. Düz kopiyə elə bilmən, amma Allah'a. Bax, ey sən, imamcada, bax, burada otursun, prosto biraz balacadır. Görəcəksən, şeylə bir faikin sifəti oturur. Mən Allah baxdını verir, amma siz onu o qədər istəyirdinizsə, gerək siz onun yanında olardınız. Azərbaycan xanımlarının belə bir xüsusiyyəti var. Yəni, topografik olaraq bizim xarakter xüsusiyyətlərimiz də var da. Ümumiyyətlə, deməli, xanımların bir çoxu dindirəndə, danışdıranda ki, necə bir kişi tipi bəyənirsən, sənin həyat yoldaşın necə bir kişi tipi olsun, mənə kömək eləsin, ev işlərində mənə yardım etsin, nə bilim, məni başa düşsün, məni anlasın, belə-belə bir şeylər sadalayırlar. Lakin heç bir qadın bu cür kişi tipi ilə sona qədər yaşaya bilmir. Çünki niyə görə? Müəyyən bir müddətdən sonra, müəyyən bir zamandan sonra o, ona bəslədiyi hörməti itirir. Tamam? O, onu, belə deyək də, hörmətini itirir. Çünki bizim millət tipajı olaraq xalerik tipajdır. Yəni, bir az sözünü deyə bilən, bir az daha üstün olan, bir az daha, belə deyək də, yenə İradə xanım demişkən, mən əzilməyin tərəfdarı deyil, amma söhbət əzməkdən getmir. Yəni, o balansı daha çox qoruya bilən kişidən... Belə kişini istəyən qadın azdırmı? İstəyən qadın çoxdur, amma onunla həyat yoldaşı kimi gedə bilən yoxdur. Çünki yenə də deyirəm, müəyyən bir müddətdən sonra o hörməti etmədikdə qadın, artıq o hörmət davamlı olmadıqda müəyyən problemlər yaşanır. Cəlilə məlim, dediniz belə kişiylə heç mən də yaşamaram. Yox, əstəfurullah. Mən danışdıqlarım burada sığışmayacaq, bir saat, iki saat. Yəni, bir siz nəyə görə, məni dolaşığa salmayın. Burada biz bu adam elə bir xasiyyətli adamdır ki, bu özü xasiyyətdə, özü təbiətdə, xanımla yaşayanda bu olur hind məhəbbəti. Bunun 7 bacısı var, 7-sini də salamlayıram. Onlar məni izləsinlər və öz övladlarına bürc, xasiyyət əsasında qız alsınlar və ərə versinlər. Qardaşın gününə düşməsin, qardaşı görsən nə zülüm çəkir. Baldızlar qarışırmı həqiqətən də? Yox, baldızlar, heç bir səhv yoxdur. Sadəcə o adam dedi ki, mən əvvəl demək istəmirəm, yanvarın biri olubsa. Yanvarın birisə mən yenə... 5 idisə, onda bu adam 84-cü ilə düşür. Bu adam siçan elindəndir. Siçan elində olan qadınların 75%-i təcavüzkardır. Bu günlərin məhbus həyatı yaşayırlar. Hədə yaxşı ki, sənə vurub o dünyaya göndərmək. Bir dəqiqə. Sən o qadın siçan elində, oğlaq bürcündə dünya çempionları var. Xalq artistlərimiz var. Tərbiyə Harvard Universitetindən də güclü. Bu günlərim o xanım ərköz-öyün böyük. Mən ona tərbiyəsiz deməzdim. Sadəcə nə atadan qorxmayayım, nə anadan. Düşübdür sənin əlövə.
Sən də ki, ipi buraxmışsan, balıq bürcüsən, dörd türlü xasiyyətin var. Pul olanda yaxşı vermişsən, pul olmayanda deyir ki, əvvon at suda. Yəni, pulu pasayını bil. Bir dəqiqə. Ayz, bir saniyə cərlə məlim. Fəyək, düzün deyək, pulu kim yığırdı evdə, pul olanda? O. Allah haqqı onda olubdur. Amil məlim, mən ondan pul istəyirəm mi? Bir manat ver, beş manat ver məlim. Xeyr, mən qadından pul istəyirəm. Yəni bu günlərim, xanım da savadlıdır, İradə xanım da savadlıdır. Mən 40 ildir yol gedirəm, mən bütün sirlər buradadır. Açmıram. Ona görə ki, bürc əsasında evlən, balıq dövsən, get bir dənə qızıl balıq al, xərçəng ya da əqrəb. Sən nə işi var oğulaq bürcünlə? Oğulaq səni məhv eləyər. Ona görə ki, sən zəifsən. Nə də? Sən dörd çürə xasiyyətin var, o da qəbul eləmək istəmir. Onun da Allahı var. O anca 75% kişi kimi qadındır. Proza sıçanlığı var, təbiyyəni də bir az. Ay ilahi xanım, nə deyə Cəlilov əllim? Sənin nikahın uğursuzdur. Ona görə də sən bəri başdan salavullaş oynan, o geçsin özünə bir qulaq yoldaşı. Dağıtda ailəni. Niyə dağıdırsınız camatın ailəsini? Ona görə ki, bir dəqiqə. Bizim sosiologlarımız var, Musa Quliyev var, onun gözə söhbəti var. Deyir ki, bir ər arvat arasında pərdə götürüldüsə, o mütləq boşanmalıdır, düz deyir. Sən onunla arvat olmayacaq, sən də ona əri eləyə bilməyəcəksən. Ona görə ki, sizin heç gündüz dalaşmırsınız, gecə necə barışacaqsınız? Heç sizin gündüz gecə dünyasında tutmur. Sən uzaqlaş onunla. Bir də ki, burada bacıları ortaya qoymaq. Başadı iki rəqi, ayla. Ümumiyyətcə, əvvəlcədən düzgün nikaha girmək lazımdır. İkinci dəfə sən xoşbəxt olacaqsan. Aydındır. Ümumiyyətlə, əgər hər iki insan ayrılıqda çox yaxşı insan ola bilər. Amma əgər onların ailəsi tutmursa, onların ailəsi belə deyək də bir yerdə alınmırsa, boşanmaqları daha məqsədə uyğundur. Amma o ki, qaldı, yəni mən sizə hörmət edirəm, amma gəlin belə deyək də, təsəvvür edin, mən bir insanla tanış oluram, ailə qurmaq istəyirəm, sual verirəm, sən nə bürcüsən, məsələn deyək də, nə bilim, deyir tərəzi bürcü. Mən onda deyim ki, qardaş, sən bir gözlə, mən gedim evdə bir baxam astrologiya, görüm bir əqrəb bürcü ilə tərəzi bürcü bir uyğun gəlir, gəlmir. Bir onların uyğunlaşmasına baxım, baxmayım. Bəlkə o insanın, belə deyək də, həyat tərzi, savadı, yaşı, necə deyərlər, düşüncəsi, aldığı təhsil mənə daha uyğundur. Mən gedim, belə deyək də, öz ağlıma uyğun olmayan bir dənə nəvr mansızı bir bürcü. İstədiyim qızı deyəcəm, Cərlə Məlli, bax gör, bürcümüz düşür. Bürcən ailə qurum. Yəni, bu mən bunu qəbul etmirəm. Qəbul eləmirsiniz, ona görə siz psixologsunuz. 51% bu elmi bilirsiniz. Bu adam, bir görmür nədən danışam, mən proqramla çıxışam. Aydın, o proqramdan danışacaq, bir sujetə keçid alaq. Bir bacısının dünən ekspertlərdən narazı olduğu məqamlar var idi. Elə qəfil nələr baş verdi. Bir neçə də gəlib baxaq ona. Kimin ekspertlərsə nəsə deyirsə mənə, nə deyirsiniz? Amma Tağım əlimlə, bir də Vahid müəllimlə çox narazıyam. Ekspert kimi mən bura böyük ümidlə gəlmişdim. Amma Vahid müəllim, başınıza dönün. Siz niyə, nə üçün bəs? Anam! Gəlininizin işinə nədən müdaxilə elədiniz? Qanım, bağışlayın, mən birinci kitabda oxumuram ki, siz mənə belə danışasınız. Yox, Vahid müəllim, niyə gəlininizin işində siz oğlunuzun yerinə çıxış elədiniz? Yox, Vahid müəllim, and içirəm, oğlunuzun işinə müdaxilə elədiniz. Gəlininizin işinə müdaxilə elədiniz. Gəlin, gəlin. Sübut eləmək istəyirsiniz ki, ədəbiyyatı bilirsiniz. Mən isə sizə sübut eləyərəm ki, sizin dünya ədəbiyyatından xəbəriniz yox. Yaxşı, eybi yox. Mən savadsız qadınam, eybi yox. Vahid müəllim, indi Tağım müəllim. Sağ olun, eybi yox, qoyun, rahat olsun. Ay, Faik. Sağ olun, eybi yox. Tağım müəllim, niyə o gəlinə sual eləmədiniz? Ay, gəlin bacı, siz o evə gələndə, o evdə 7 qızın olduğunu bilərəkdən gəldiniz, bilmirdiniz ki, 7 qız var o evdə. Niyə sual eləmədiniz ki, bunu bilə-bilə gəlmişdiniz? Nədən sonra o valdızlarına narazılıq elədin? 7 qızın olmağını ona kim demişdi ki? Müəllim, o anası gəldi bizim məhlədə, darvazanı açdılar, içəri daxil oldular, evlərə baxış keçirdi. Ana dedi, mənim qızım, əsl sizin malınızdır, kəndədə əl verər, şəhərinizə də əl verər. Yəni, onda yəqin evdə 7 nəfər yatmırdı, yəqin onda bir nəfər göstərmiş. Hamımız evdəydik. Ay, sədək. Başa düşmə, mevzə qonaq gələndə yerdə... Onlar yanlış bir şey deyil, nə daxil? Ay, Amil bəy, bir dəqiqə, bu xanım biz nə danışır? O qədər, o qızın ədalətsizliyinə. Siz BMW qonaq gələndə evə...
Eve döşek salırsınız ki, benim döşekleri gösterirsiniz ki, bak ha burada 7 kız yatır. O yanda 2 tane erbat yatır, bu yanda filancaz yatır. Siz o döşekleri yığıştırmışsınız. O yazık da eve gelip bakıp görür ki, ev bir evi, o ev yok, gelin benim kızım değil. Tağım benim özür istedim. Ne çayır sizden kaldı hanım, geliniz? Demek yollar ki, yalan dedi o sözü. 6 yaşının, öyle bir 6 yaşının yarısı. Bir kelime 5 ya da 6 diyeceksin. Neçə il yaşadı? Üzür istəyirəm, 6 yaşının yarısı. Sizinlə neçə il qaldı orada? 5 il qaldı, sizə nə dözüm? Sizlə biz bacara bilmirik. O gəlinə indi gör siz nələr eləmişsiniz. Mən sizə bir şey deyim, yaxşı, siz özünüz niyə ilə qurmamışsınız? Allah da şahit, buyurun. Niyə ilə qurmamışsınız? Yox, yox, niyə ilə qurmamışsınız? Başınıza dönüm, mən... İnstitutu bitirən kimi direktor işləmişəm. Olar dedi, dedi başım qarşı bir şey, ona görə əyləşin. Yox, bilirsiniz niyə? Müdaxiləni ən çox xanım eləyir ona görə. Xanım, xanım, ay xanım, bir dəqiqa. Bax, sizə sual verirəm. Sizə sual verirəm. İndi mən sizə sual verirəm, özü cavab deyəcəksiniz. Bura niyə gəlmişsiniz? Bura gəlmişəm. Uşaqla görüşə. Uşağım, qardaşımın uşağı ilə. Aha, kimi uşağı ilə? Qardaşımın uşağı ilə. Qardaşınız sağlamdır. Bəli. Dili var. Sağlamdır. Danışmağa dili var. Mənə də izin. Bir dəqiqə, danışmağa dili var. Bəli. Bəs niyə icazə vermişsiniz o danışsın? O desin. Mən niyə? Cavab verin, mən sualıma dəqiq Amil bəy demişəm. Əskərlikdən gəlmə. Sual verirəm. Qardaşınıza niyə imkan vermişsiniz danışsın? Verirəm. Ver mikrofon. Mən ədalətsizlik olur. Xanım, xeyr. Aa, deməli sizin qardaşınız ədalətsizliyə qarşı danışa bilmir. Ümumiyyətlə dili yox danışmağa. Tağım əlim bilir. Bayaqda otuzdura bilmirik. Otur, otur, deyəcəyik. Xanım, siz, bax siz, bizi Azərbaycan izləyir. Qulaq asın. Siz və sizin kimi bacılar var ki, qardaşı bədbəxt günə qoyursunuz. Qoymursunuz ki, evdə bir rahat arvadı ilə oturub danışa bilsin. O qız dedi ki, bacılar imkan vermir ki, bir dəfə ondan üzvöz, alicana badam kimi danışır. Siz bizi imkan vermişsiniz burdan bura, faiqlə danışmağa. Bir otur yerində də. Deyirəm, anası gətirdi, dedi, özü təbii. Ay xanım, siz imkan vermişsiniz, biz faiqlə danış. Faiqin görək dişlərin dişəsi tökülüb. Görək bu nədən danışacaq. Yaxşı, oturum. Əyləş, dayı. Bax, bəli. Verirəm bu da danışır. Amma bir dənə yekun. Ya sən verməyəcəksən. Sən mikrofonu verməyəcəksən. Deyirəm, mənim mən. Sən... Efirə adam qoşaq. Qoşun, qardaşım. O dediyini demirik. Özü dedi ki... Gör nədi? Yaxşı, bir dəqiqə, sual verirəm. Faiq öz bacılarını müdafiə eləyə bilirmi? Elə kişidir. Heç bax, mən daimi demişəm, qardaş, mənim yanımda səni buyurur. Gördünüzmü bacını, baldızı? Amil müəllim, mənə bu görüntülərdən sonra heç kəs inandıra bilməz ki, bu xanım həmin ailəyə o evdə ola-ola müdaxilə etməyib. Yəni, heç kəs mənə bunu bundan sonra inandıra bilməz. Gördünüz. İradə xanım, gördünüzmü? Sizin evdə bacılarınız var. Yeməyə siz nə üçün bişirirdiniz? Mən ona çalışım qalmışam. Xanım, indi qoy mənə açıqlayım. Bilsin necə? Təbii ki, evdə ailə qurmamış qızlar olanda Allah bahtlarını açsın. Evdə problem olur, gəlin baldız problemi olur. Yəni, bu qaçılmaz bir şeydir. Amma çalışa bilərdir ki, gəlin baldızlar da gəlini yola versinlər. Çünki evdə baldızlar təbii ki, o problemli olur. Amma burada mən demirəm, təkcə baldızlarda problem var. Ola bizi gəlin də baldızlarını tutmayıb, xarakteri üst-üstə düşməyib, bir-birlərə güzəşdə getmədiklər üçün, bax, sizin problem belə yaşanıb. Xanım, indi mən açıqlayayım də sizin dediyiniz sözün cavabını. O bacılarımın hamısı, bax, bu danışan Daşkəsən rayonunda, aşağı Daşkəsəndə müəlliməndir. Özünün evi var, orada qalır. O biri 7 bacının biri... Yox, dedi ki, hamısının demək olan evi var, amma yenə də at evinə gəlirlər, bunu da təsdiqlədim. Amil müəllim, gəlirlər, qalırlar bir neçə gün. Ananın yanına gəlirlər, bir axşam, iki axşam qalır. 5-ci gün axşam gəlirlər, 1-ci günü tezlərlə gedirlər dərslərlə. Gəlinlə konfliktə girirlər, deyə ola bilər gəlin. Valla girmə. Mən sizə bir şey deyim, mən sizə bir şey deyim. Xanım deyim. Bu xanım Kanadada belə yaşasaydı, Daşkəsənə manipulasiya eləyə bilərdi. Çünkü çox elə insanlar tanıyıram yəni. O onu başa düşmədi deyəsən, başa düşdün nə dedi? Başa düşdünüz nə? Deyəcək, bacın, bacın. Kanadada da yaşasaydı, bir əli yeni Daşkəsəndə olacaq. Mən də deyirəm, ola bilər. Ola bilər. Xasiyyəti, nə yaxşı itiraf elədin bu gün? Yox, deyirəm, ola bilər. Yəni, o cür müdaxilə edən bir qadındır. Amma zəntaca yox. Haqsızlığa qarşı müdaxilə elən adam.
Bacılar gerek kardeşin yuvasını kalmasına destek olmalıdır, dağıtmağına yok. Ben demirəm, belki indi gəlində de böyle problemler olur, bir təkcə bu aldızlar demirəm. Yox, valla sizden gəlin elə qeşə açıqlama verdi ki, lazım olsa Rav, koşun, yani, danışarsa. Yeni, qaldızlar çalışma, ama sizin başınız təhsil işçisidir, valla, mən de biz de təhsil işçisidir. Valla onun danışıq tərzi falan. Xanım, valla onda da mən günah görürüm. Allah kömək olsun, ne deyim. Çox sağ olun, onda da mən günah görürüm. Əgər Vahid müəllimlə, Tağı müəllim, o xanımı, Zəntas xanımı tanısaydı, o sözü deseydi, bir balamın canı üçün mən ağzımı yumar, kip-kirmi çoturardım. Bax, Allahımız and olsun. Vahid müəllim nə, Tağı müəllim nə tanıyır Zəntas xanımı? Əsgərlikdə bir yerdə olmayıblar. Siz, bir söz deyəcəm. Günüz tuta bir yerdə oxumayıblar. Bu, bunu nə tanıyır? Qadanız al. Dahi bir sokrat var. Dahi bir sonu belki de bilməzsiniz. Deyir ki, danış, səni tanıyım, səni bilim. Dünən danışdı da, danışdı bacınızla bildikdə. Elə deyir, Sokratın o sözü həmişə mən ondan sual edir. Qafiyyələrdi, xanım. Səni bilim. Elə deyir, haqsızlıq olan zaman efir məkanında təhsil işçisinin bugün elə hərəkət eləməsi, elə danışması. Axı o gün o təhsil işçisi o nümunə olmalı tələbələrinə. Digər məsələn insanlara bugün bizim belə deyək, savadı olmayan insanlar bugün savadlı insanlar. Bir dənə sual verim sizə, amma dəqiq cavab verin. İlahi, çox xahiş edirəm. Verəcək sualı yada saxlayın. Deyir, əsgərlik yoldaşı olubmu Tağı müəllimlə Zəntas? Gəlsin soruşaq, gəl görüm. Bilirəm tıxacıları. Tağı müəllim, deyir Tağı müəllim mənim həyat yoldaşımla əsgər yoldaşı olub, yoxsa institut yoldaşı olub. O necə deyir o xasiyyətini bildi? Sücəti təqdim eləmişdim. İndi dehi. Açıb. Dehi. Deyim. Söhbət, deyim Tağı müəllim, buyur. Deyim sən kimsən? Biz onu danışdırdıq, suallar verdi, cavab verdi və kifayət qədər savadlı, məntiqli bizə cavablar verdi. Dəli adam bu cavabı verə bilməz, ağılsız adam bu cavabı verə bilməz. Amma buradakı davranışları gördük, bunların danışığını, davranışını və gördük ki, o qadın sizdən ağıllıdır. Mənə görə bu mənim subyektiv fikrimdir. Sizin fikriniz, tamam mı? Bir sual verim sizə dəqiq olaraq. Evdə, yəni qadın getməmişdən öncə də neçə nəfər yaşayırdınız bir evdə? Biri atam, anam, bir dənə bacım, bir də mən, Zəntat, bir də uşaq. Niyə? O bacınız da, yəni bu bacınızın xasiyyətindədir. Bunun da belə görünüşünə baxma. Əgər Tağı müəllimcil o söhbəti dolayı yolla gətirib, onu araşdırıb, indi Amil müəllim çəkəcək onu. Bəli. Bizim də indi məsələn, büyünləri efirə qoşulacaqlar. İndi gəlin belə deyək də, təsəvvür edin ki, dünənki həmin o proses sizin evinizdə olan müəyyən bir 10 dəqiqəli bir prosesin işığı üzüdür, belə bir aynasıdır. Məsələn, həyat yoldaşınız oturub, siz oturmuşsunuz, baldız gəlibdir evə, müəyyən bir problem olur ki, o xanım, o sizin həyat yoldaşınızın hansısa bir etdiyi hərəkət, özünə və yaxud sizə uyğun olan bir hərəkət baldızın xoşuna gəlmir və o eyni aqresiyanı, necə ki Tağı müəllimə, Vahid müəllimə verib, eyni aqresiyanı verir gəlinə. Burada da olur söz söhbət. Bir qısa ara verək, qısa ara verək, qısa ara verək, qoşacaq zəngi. Davam eləyə bir təşəkkürlərimi bildirim. Artıq 7 bacıdan xəbər var. Faiq. Faiq, bunların biri ilə elə bir aran... Yox, ehtiyac yoxdur. Biri ilə aran biraz münasibətləri necədir? Hamısı ilə yaxşıdırmı, düzün deyil? Nətər Amil bəy? Bacılarının 7-si ilə də aran yaxşıdırmı? Bəli, çox gözəldir. Aydındır. Mən bir təşəkkürlərimi edim, sonra deyəcəm nə səbəbi dediyimi və qoşayarıq da təbii ki. Baş sponsorumuz Zərif Çaylardır. Zərif Çaylarından bir bardaq qəbul etməklə siz gün ərzində həm pozitiv olacaqsınız, həm bu xəstəliklər də yayılıb, bunlardan da qoruyur sizi. 5 filtrdən ibarətdir ki, bu çayların effektinə də 100% zəmanət verilir. Çünki Herba Flora istesalı bir bardaq çay yetər ki, siz daha pozitiv olasınız. Digər təşəkkürüm isə həkim, Türkiyədə təhsil almış uzman, bariyyətrik cərrah Ayxan Abbasovadır. Mədə kititmə əməliyyatları həyata keçirmək istəyənlər elə bu dəqiqə Ayxan həkimlə əlaqə saxlasınlar. Hər saat əməliyyatdadır, hər saat. Hətta o da bugün buraya gəlməli idi. Birdən-birə 4 mühüm əməliyyatları olub ki,
onlar için bizden zəng elədi, üzr xahlığını bildirdi. Sabah yəqin ki dəvət edəcək. Ona göre de Ayxan Abbasova da müraciət edə bilərsiniz. 055-616-84-83 öddaşı qarın yırtıq əməliyyatları, eyni zamanda lazerlən babasıyla əməliyyatları da həyata keçirilir. Narkomaniya günümüzün bəlasıdır. Bundan qurtulmaq isə əlimizdədir. İradə söhbəti var ki, deyirlər, insanın iradəsi olsun xeyir. Çox gözəl dedin Nurəddin ki, bəs iradəsi olmasa, tağ məlim demişdi daha doğrusu, iradəsi olmasa o damara da inən vurmaz. Amma bundan 3-6 ay ərzində tam qurtula bilərsiniz bu bəladan. Bunun üçün qayıdışa müraciət edin. Qayıdış Rehabilitasiya Mərkəzində peşəkar insanlardır. Üstəgəl orada nəzarət edən əsas insanların hər biri bu yolu keçmiş və bu yeni üsulu tapmış insanlardır. 055-422-44-40 burada insanın əlini qolunu bağlasınlar, üzr istəyirəm sistemi ilə, bunların heç biri yoxdur. Və bir həftə içində artıq insan özü rahat formada davam edir. Yəni bir həftə çətinliyi tez aşırlar. 055-422-44-40. Digər təşəkkürümüz isə Tağ Hüseynovadır, Azər Hüquq Mərkəzindədir. Azər Hüquq Mərkəzində peşəkar vəkillər var ki, illərlə davam edən məhkəmə çəkişmələrinə bir neçə dəqiqə, bir neçə ay ərzində son qoyurlar. Tağ müəllimin də bax, bu mükafatları yenə də deyirəm, əbəs yerə verilmir. Gördüyü işlərə görədir. Türkiyədən, Rusiyadan, Ukraynadan, Belarusiyadan, hər ölkədən mükafat var maşallah. 055-050-070-727-37-37 əlaqə nömrəsidir, WhatsApp-ları da var. Və həkim, endokrinoloq doktor Cahilə Oktayzayda əməliyyatsız arıqlamaq istəyənlər və qida qəbul edildi arıqlamaq istəyənlər isə Cahilə xanımı müraciət edə bilər. Cahilə xanımın əlaqə nömrəsini görürsünüz, 050-244-43-44. Zob və şəkərli diabetdən əziyyət çəkənlər son qoya bilərsiniz şəkərli diabetə. Bunun üçün elə indi zəng edin, ətraflı məlumat alın. Yox, istirahat eləmək istəyənlər, həftə sonları isə mükəmməl bir ərazi axtaranlar. Bakıdan İsmailiyyə gidən yol, Muğanlıdan İsmailiyyə gidən yolun 17-ci kilometrliyində belə bir gözəl mənzərəli Şöhrət oğlu var ki, burada dincələ bilərsiniz. Uşaqları harada dincəldək deyə hamımızın ailəsində soruşanlar var. Burada yüzlərlə atraksiyon, kiçik atraksiyonlar var ki, sizin övladlarınız rahat formada dincələcək, ətraflı zəng edib məlumat ala bilərsiniz. Və gəldi Faiq bəyin məsələsinə isə. Faiq bəyin istəyərdim, xanım gedib cərimə ödəməyə, ay Faiq. Hətta cərməni siz gedib demişsiniz ki, ödəsin. Niyə vermişdiniz sonuncu dəfə onu məhkəməyə polisə? Niyə 300-500 manat cərmələnib? Kimi, Amil bəy? Sizə Nitaç xanım. Sadəqət müəllimə verib. Niyə? Başına bir yumruq saldığına görə. Nə? Başına bir yumruq vurduğuna görə məhkəmə zalında. Onu da döyüb. Bəh, Sadəqət müəllimə o dünənlər burada nə idi dediyi? Ona görə cərmələyiblər. Sədaqət xanımı cərmələməyiblər də, onu cərmələyiblər. Yox, onu. Sədaqət müəlliməniyə... Mən oturum burada boş-boş, heç bir şey deməyim. Tağım əlimi qıcıqlandırmayım. Tağım əlimin belə pis çıxmasın. Nə ixtiyarla gəlib məni vura bilər? Mən amma bunu qıcıqlandırım, sözümü deyim, onu belə deyək də təhqir eləyim. Özündən çıxartım bir affekt vəziyyətində. Nəsə bir ağır kəlmə deyər, hətta qohum olsaq nəsə bir əl qaldırır. Yəni, mən sakit otururamsa, heç kəs mənə o hərəkət eləyə bilməz. Ayxan, düzdür. Müdaxilə olunub ki, müdaxilən də belə deyək də hesabını o xanım da o xanımı əl qaldırıb. Yəqin ki, müdaxilə edib qıcıqlandırıb. Mən demirəm, o xanım düz eləyib onu vurub. Yox, səhv eləyib, hətta məhkəmə zalındırıb. Görün, nə dərəcəyə çatdırıb ki, xanım, məhkəmə zalında hakimin qarşısında, yəni özünü idarə eləyə bilməyərək... Aa, yox, bir dəqiqə, elə dünənki verilişdə qardaş vururdu o şun. Zordan əlindən aldıq ki, əbəsdir, vurma. Həb, sən özü bezdirirdi o. Sən özü burada milyonların içində canlıyam, nəinki səni, bizi də. Axırda deyir ki, nə vurum, səni vurum mən, nəsən. Yəni, özündən çıxardırdı bu kişini. Məkələ, gəlinə də o sözü... Bir şey deyim. Xeyr xanım. Bax, Faiq bəy, bir şey deyim sizə. Sizin həyat yoldaşınız dünən telefonla bizə bağlananda verilişə dedi ki, ona deyin ki, bircə dəfə mənimlə sivil insan kimi bacıları yanında olmadan mənlə danışsın. Olar mı? Bu elə bir ağıllı sözüydü ki, mənim dəhşətə gəldi. Bax, Zərin Taçı bir daha dinləyək. Amin məlim, üzr istəyirəm, kəsirəm sözünüzü. Baxın, bu cümlə artıq mənə, belə deyək də, o xanımın bütün xarakteristikasını bildirdi. Yaxşı mənada. Yaxşı mənada, təbii ki. Bir alo deyək mi xanım da xəttədir? Necə deyərlər, o xanım ki, bax, bu cür münasibət istəyir, bu cür bir insanla ünsiyyət qurmaq istəyir. Əgər vaxtımız varsa, bir dəqiqəlik bir şey deyəcəm. Mənim bir, belə deyək də, pasiyentim bir ailə ilə işləyirdim.
Deməli, gəlin qaynana gətiriblər oğul və gəlini ki, bunlar bir yerdə yola gedə bilmir. 3 ayda ailə qurublar, artıq boşanma qərarını alıblar. Şiddət var arada, nə var, nə var? Mən əvvəl gəlin qaynana və qaynatanı öz otağıma aldım, yəni ki, o birinci onlarla söhbət edeyim. Gənclər də koridordadır. Gənclər bir-biri ilə belə deyək də heç də düzgün danışmırlar, çox aqressivdirlər. Mən qapını açıb içəri girəndə o yaşlı qadınla kişi bir-birinə başqa bir mövzuda elə gözəl söhbət edirdilər ki, mən oğlu çağırdım, dedim, bax, sizin probleminiz budur. Deyir ki, oğlu mənə, anam kimi gəlin deyil, anam kimi gəlin deyil. Dedim, baxın, birinci atana bax, gör necə söhbət edir həyat yoldaşı ilə. Gör necə onu ilə danışır, sonra gəlinə deyərsən ki, o anam kimi deyil. Birinci, dedim, bundan ibrət almalısan, bir ailə cinselliğin üzərində deyil, bir ailə pulun üzərində deyil, bir ailə evin, maşının, nəyinsə üzərində deyil. Bir ailəni əgər qorumaq istəyirsənsə, o qadın və kişi hər şeydən əlavə oturub üz-üzə problemlərini həll edə bilməlidirlər. Söhbət eləyə bilməlidirlər. Görək ediblərmi? Ay Zərin Taç xanım, bir daha salam. Alo. Ehtiram amir var, hər vaxt. Hər vaxtın xeyir. Ay Zərin Taç, sənin dünən doğrudan da sonda dediyin söz həqiqətən xoşumuza gəldi ki, bir dəfə də olsun mənimlə sivil qaydada söhbət eləmədi. Yəni, cəhd elədin də hər zaman ki, ay Faiq, gəl, tək-bətək danışaq, ailəmizi qoruyaq. Bunları elədin mi? Bəli, bəli, eləmişəm Amir bəy. Xeyir olmadı. Yox, yox, xeyir olmadı. Vaxtdır Sədaqət xanımın ki, burada coşmağı, onda belə çıxır ki, evdə... İnanın, sorsa bilərsiniz, o insan bir dəfə olsun məni axtarmayıb. Nə də cəhd eləmişsin, oturaq söhbət eləyək. Mən axtarmışam, bacıları açıb qoymayır telefonu danışmağa. Yalan danışma, yalan danışma. Qulaq asaq, Faiq dinləyək. Yox, zəng eləmişəm. Yəni cəhd eləməyib də bu barədə? Yox, yox, gəlsin yenə cəhd eləməyib. Həməşə mən cəhd eləmişəm. Həməşə mən istəmişəm, nəfsə edəyəm. O heç istəmir, heç vaxtı nəfsə eləsin. Sual verim xanıma. Zərintaç xanım idi. Zərintaç xanım, İlahi xanım idi sizlə danışan psixolog. Siz qaynana və qaynatanızdan da şikayətçisiniz, yoxsa ancaq baldızlarınızdan? Yox, mənim qaynanamdan heç bir problemim olmuyor. Nə də qaynatanla problemim olmuyor. Mənim sadəcə baldızlarım imkan vermir. Bir də yoldaşı onların nə deyir, onu edir. Xanım yalançı olsaydı, xanım yalançı olsaydı, deyərdi ki, o ailədə məni nə başa düşən var, nə bir şey var, hamısı mənə psixoloji olaraq şiddət eləyir, hamı pisdir. Gördünüz mü? Dinləyək xanımı, buyurun. Buyurun, buyurun. Eşitramanızda, nə sualınız var? Yox, barışığı da dedik ki, alınmadı. Sadəcə istədim bir danışaq, çünki dünənki o prosesdə istədim. Və Faiq də, bilməm də, barışarsınız, barışmarsınız, barışıq olarsa çox yaxşı olar, amma məncə siz tərəfdən də artıq istənilmir bu. Yox, Amir bəy, olmaz. İndən sonra alınmaz. Bəs bunun yemək məsələsi də oldu, dünən son anda açıqlama verdi. Bu da həqiqətdir, yoxsa yox deyil, yeməyə mən pişirirdim. Amir bəy. Xarş edirəm məni dinləyəsiz, mən indi gəlmişəm. Onun baxısı məndən şikayət edir. Dedi. Mənə polisə verdilər. Bildim, bildim. Polisdən gəlirəm. O evladını istəyən atı olsaydı, yaxşı atı olsaydı, evladını, yoldaşını fikirləşərdi. İndiyək ki, o bu bir yarımda zəhd edərdi. Heç bir zəhd eləmir. Hazırcə hər yerdə məni şikayət edir. Mən də hər dəfə mübarizə aparıram. Başqa da bir şey əlimdən gəlmir, o insanla qoymurlar ki, oturaq iki kəlmə söz danışaq. Mənim onlara heç bir pisliyim dəymir, Amir bəy. İnanın, gəlin sorusun, onlardan da sorusun. Bizim qonşudan, qohumdan, əqrəbədən, bizim ailə necə ailədə hamı bilir. Mən zəhd edirəm, neyin buna atıb, ne deyə bilərəm? Bəs siz uşağı ne üçün qoymursa o görüşsün uşağımla? Bəs bunu ne üçün? Yox, yox, İradə xanımdır, amma yox, dünən dedi ki, gəlsin, görsün, mən onu heç vaxt deyir, ondan ayırmaram, bəli, dedi. Sadəcə, indi belə bir proseslər olub və o əslində gələk Faiq məşğul olardı, bacısından xaric eləyərdi ki, bacı ən azından övladımın anasıdır, gəl onu verməyək polisə, deyin də oldu. Amir, mənə belə çıxır ki, bu oğlanı bacıları idarə edir.
belə çıxır. Balcılar idarə edir. Bu göz önündədir. Bu göz önündədir. Yəni bunu biz bildirir. Bunu buyurun, Tağım müəllim, buyurun. Fayk, yox biz... Amir bəy, mən gec gəlmişəm etirə qoşulmuşam. Bir kəlmə söz demək istəyirəm. Aha. Deyir ki, qız 84-cü ildir. Biz ondan 6 il evli olmuşuq. Hem o bildir ki, mənim doğum tarixim neçədir, ilim neçədir. Mən 85-ci ilim, sentyabrın 5-də doğulmuşam. Sentyabrın 5-i deyir, ay qardaş. Bəli, yanvarın 5-i demişsiniz. Sentyabrın 5-i deyir doğum. Deyir, sentyabrın 5-i de ad günüm. Ad günümü de bilmiyib, ayın etmektedir. Sadece ver, mən o xanımdan özür istəyim. Ona görə ki, hər şey doğum tarixi ilə həll olunur. Mən onu, bu dedi ki, bəs gah yanvarın 1-i, 5-i. Mən bilə, o xanım həqiqətən də sürprizdir o ailəyə. Bu özün naxşı yoxdur, bunun bəxti budur. Bu adamlar hər bir qadının zurnası olur Hindistanda, çalan kim torbaya girənlərdəndir. Bacı istəyib ki, onları çıxarsın torbada, nəfəs alsın. Günah bununkidir, səndə də öyle ha. Sənin taliyyin belə gəlib. Sən elənçi xanımla yaşamalıydın. Mən yenə üzr istəyirəm, o 200 ilik qız bürcüdür. Müsbət ilin müsbət bürcü. İş, ailə, vətən özü də çox intellektli xanımdır. Hətta ərkəsöyün də böyüsə, onda 1% günah yoxdur. Baldızlarda da günah yoxdur. Bütün günahlar bundadır. Bu, bir üç sutkaya yatandan sonra ağırlanacaq. Nəyə görə ki? Yaxşı ki, mən vurmuşam, vurmamışam. Sən mənim sözümə bax, barışa bilər o xanım, əgər siçan ilə olsaydı, barışmayacaqdı. Deyir, bizimki gedməz. Mən o xanımla şəxsən söhbət edeyim, telefonda da, indi verilişdən sonra. O xanım heç olmasa bir dabro verəcək, bir dəfə də cəhd edəcək bununla yaşamağa. Ona görə ki, o baldızlar, İçində bir ikisi olar ya, qardaşını haqq qazandırsın. Bütün günahlar bundadır ki, bunun xasiyyəti, təbiyyəti belədir. Bunu da qınamadır öyle. Aydındır. Bu müdürlüyü yaranacaq 36 yaşdan sonra ağlamayacaq. Mən özümü Faiqə tutub deyirəm ki, Faiq, eşitirsən qardaş. Burada eləşən ekspertlər, həmişə deyirəm, dərsindən 5 alanlardır. Sənə pis məsləhət vermirik. Aparıcımız da onu deyir. Hətta bizim arxamızda eləşənlər, bizi izləyənlər, elə ekran qarşısında da. Bax, əziz qardaş, valla sən yaxşılığa deyirik. Nə bacılarımın, nə ümumiyyətlə atanın, ananın hörmətini saxla, amma onların sözü ilə, diktəsi ilə ailəvi idarə eləmə, qardaş. Sənə Allah yetirib belə bu cür intellekti olan, dünya görüşü olan, məntiqli danışan bir xanım. Onun görünüşü heç kimə maraqlı deyil artıq. Çünki o cür xanımı artıq qəbul eləmək lazımdır. Bu həyat yoldaşı kimi hər şeyi doğru danışır. Amil bəy, bilirsiniz də, biz elə şeyə həssasıq. Hansısa qadın bir dənə orada səhv danışan kimi başlayacaq burada onun səhvini biraz da böyütməyə, incələməyə filan. Hamısını doğru danışır. Biz indi, bax, bu Faiqin düşməndir bizə, bir şeydir, əyləşib elə bilər ki, ay, biz bunun əksinə danışırıq. Qardaş, biz sən xeyir və danışırıq. Sənin gözü açırıq sadəcə. Bugünə qədər görmürdün ki, mənim bacılarım məni sevgisindən edir, düzdür. Bacıların səni sevir, biz deyəməliyik. Bacıların səni, bəlkə də sənə görə canlarını verər. Amma səhv addım atırlar. Bildiniz də? Yəni, onlar səhv addım atırlar ki, sənin ailəvə müdaxilə edirlər. Onlar onun adını çəkən kimi deməlisən ki, dayan, onun adını çəkmə. Sizə aidiyyatı yoxdur onun, tutardı. Bir kəlmə deməlisən bacılar var ki, mənim həyat yoldaşımın adını bu gündən sonra çəkməyin, qutarın. Mən bilərəm, o bilər. Gedib danışacağım. İnanın mənə, o yaxşı qadındır. Bax, söz deyirəm sizə. Gedin, barışın. Bacar sən barışır. Sən geçsən, sən addım atsan, o xanım əriyəcək. Tağım əli. Mən bugün deyir ki, bu gündən sonra deyir, ha. Mən deyirəm ki sənə, o uşaqların xətrinə də olsa bu kişi ilə barışa bilər. Tağım əli, siz dediniz Allah köməyiniz olsun. Bax, özü əcəl efirdə qulaq asırsa, məhkəmədən qabaq uşaq qeyimluğun əlindən götürəndə o xanıma bizim evə gətirdim. Uşaqla ikisini də evə gətirdim. Evə girmədi, qapıda durdu, çöldə dururdu, daha doğrusu küçədə dururdu. Dedim ki, qıraqdan baxan yaxşı deməz. Gəl içəri gir, evə getmə, amma darbazanın iç üzündə dur. Yox, mən getmirəm, özün dartırdı. Başa saldım bir təhlükə, qonşular görür, yaxşıdır, get o içəridə, evə getmə. Darbazanın dağında otur, uşağı da götürüb aparıb, özüm maşınla aparıb evinə düşürmüşəm. Görsəniz, mən olan şeylərin hamısını düzgününü deyirəm. Tağım əlim, bir dənə alalım. İndi bəlkə də bazılarımızla münaqişə görə bunu eləməyib. Qoy, özü cavab versin də, izləyir bizə. Hə, amin bəy, xəttədir xanım. Zəhəntəç xanım, siz darbazanın, yəni həyət tərəfini heç olmasa nəcəb keçmədiniz? Nədən ehtiyat ediniz? Tağım əlim,
Siz vəkilsiniz də, siz mənə başa düşərsiniz. Bir qadını ki, yoldaşı şərəf və ləzzətini təhsil edir, şərbəsan atırsa, o evin içinə girərsinizmi, girməlisinizmi? Nədən ehtiyat edirsiniz ki, girsəm yəni başqa hərəkətlər, sözlər olar? Siz bilirsiniz onlar mənim eləmişlərimiz. Diyor, mən onun bacısını, atasını, ondan sonra yoldaşının özünün qızıl kişilərini uğramışam. Bir müdürü də qızıl uğramışam. Siz o söhbətə görə girmədiniz ki, birdən növbəti bir şər olar, böhtan olar. Bəli, şərlədiklərinə görə. Həsə mübahisə olmasın. Çünki mən həməşə onlara hörmətlə davranmışam. Mənə nə desələr də, sözsələr də, təqqir eləsələr də, özü bilir. Mən onun xəsirinə həməşə tutmuşam. Sub dillənməmişəm. Amma hər sən bir yolu göndərini var. Mən də insanım, mən də bir anayam, kimik də evladıyam. Mənə hər dəfə təhdir edirlər. Mən də axırı məcbur oldum, dilləndim. Mən dedim, girmirəm o evə. Orada oturub gözləyərəm. Məni vurub döydüklərinə, döydüyünə görə, əsas da faizə görə. Mən dedim ki, girmirəm. Burada oturub gözləyərəm. Sən uşaqla oyna, amma inanın tağım əllim. O Allah şahisi ki, o uşaqla heç vaxt oynamayız. Mənim təkidimlə o uşağı ya öpərdi, ya qucaqlayardı. Heç vaxt ona ata sevgisi verməyib. Mənə bibiləri zadə vermək ki, atası onu öpsün. Dəqiqdir bu. Yox, bir dəqiq, bir dəqiq. Yox, yox, üzr istəyirəm. Onun öz canında olmuyor uşağı öpməmək, yoxsa bibiləri qoymuyor. Ailə canlı insan deyil o insan. Mən həməsə mübarizəni mən aparmışam. Zəhintəç xanım, hər bir kişinin bir zəif yeri olur, bir marağı olur da. Adam var futbol xəstəsi, adam var maşını, adam var araq xəstəsi. Bəs bu kişinin meyli nəyədi, marağı nəyədi ümumiyyətlə? Meyli sadəcə o bilirsin evdə insandır. İçir, sigaret çəkir, bir də elə də boş-boş hərrənir, bir heç də görmür. İşin evdəkilər məzulunla gördürüb, özü çox yaxşı bilir. Yaxşı, bəs işləməyib bu adam? İşləməyib bu adam? Yox, işləməyib. O partizə bilirsin, nə məhsuldur? Təsafat işlə məhsuldur. Qoyun, nə bilim, odun yandırır. O da işdi də, başı odun. Yox, o da işdi. Daha siz ona işsizlik deyən məhsuldur. İş görür, amma görün nə deyil, qulaq atsın məni bir gətmək, səhv anlaşılmasın. Mən həməşə deyirəm ki, fay, gəl işləyək, mən də işləyim, evadımıza baxaq. O işləmək də istəmir. Onu kimsə gələk məzbur eləyək ki, işlə, fay, işlə, dur, işlə. Bəlkə bacıları desə işləyərdi. Bacıları bilə deyil, istəmir. İndi hər başqa... Yaxşı, Zərintəç xanım, aydın da bir gözləyin. Göz, fay, kişi kimi bir sual verim. Bu xanımı sevmisənmi? Bəli. Sevirsənmi indi? İndi yox. Nə oldu? Açıq lazımdır. Valla gözümdən düşdü. Bax, elə görsəniz, ailə münasibəti nəyədir? Mən o qapının danına gəlib, bizim bir uşağımız var. O deyək ki, məni döydü, yalan söhbətdir. O məni vurandan sonra mən də onu vurmuşum. Bəs şər məsələsi nədir? Qızıl diş nədir? Valla, hamısı şər danışır. Qızıl dişi aparıbdır. Bacımın sepini də aparıbdır. Ondan sonra... Yaxşı, sübuta yetdi. Sübuta yetdi mi bu? Bunun bağlı şərt vermiş. Yetəcək, məhkəmədədir. Tağım əlim. İndi o bircə dənə Xədicən canına and içsin ki, sadəqəti vurmayıb, məni vurmayıb. Yox, vurub da indi vurub ki, cərmələnib. Zərintəç xanım, mən sizlə də bir qısa ara verək, xahiş edirəm. Yenidən qoşarıq, qısa ara verək. Davam edirik, davam edirik əziz tamaşaçılarımız. Qaynar xətlərimiz təbii ki, görünür. Faiqin məsələsi ilə bağlı hələli bir nöqtə qoyaq, Faiq. Və sənə bu həftə ilə deyək ki, əvvəl görüş özün tək. Amma xanımın da xahişi oldu ki, həqiqətən də sən onu, əgər Sədaqət xanım deyil, mən də görmək istəyirəm. Əgər sən cəmatı polisə vermisənsə, şikayət eləmisənsə və tələb eləmisən ki, cəriməni ödəsinlər, hansı baldızı bıraxmaq olar qapıya o cür? Deyilmi, Tağım əllim? Ona görə tək geçsin, tək get, görüş. Qardaş, əgər tək getmək istəmirsənsə, bizim əziyyətimiz olar, eybi yox. Sənin kimi qardaşa görə gedərik. Laf sənin yanında olaraq. Amma xahiş edirəm, bacısız get. Sən kişi sənlə, özün bilirsən. Mikrofona, mikrofona, Faiq. Bizə məni tağım əlim, 300 manat cərimə elətdirməsinlər.
kapıya gedəndə qapımı qırdı, nə bilim. Yox, ona biz cavab deyin, narahat olma. Bizlə gedəndən sonra. Mən nə istəyirəm? Allah köməyiniz olsun, tamam mı? Yaxşı. Allah köməyiniz olsun. Əlavəniz var? Bəli, əlavəm var. Təkcə Fariq bəyin ailəsinə yox, ümumiyyətlə bütün boşanan ailələrə məsləhət eləmək istəyərdim ki, biz öz aramızda müəyyən problemlər ola bilər, düşmənçilik yarana bilər, bir-birimizdən nifrət belə eləyə bilərik. Amma gəlin bu manipulyasiyanı, bu oyunları uşaqların üzərində qurmayaq. Hər bir uşağın boşanmış ailə belə olsa, ana və ata ilə vaxt keçirmə, zaman keçirmə, onların sevgisini alma hüququna malikdir. Ona görə bunları ondan uzaq etməyək. Aydındır. Faik, hələlik əyləş orada. Zəhmət olmasa, keçə əyləş mikrofonu götürüm. Davudun da başına bəzi haqqı hesablar gəlib. Yox, ad çəkmədən deyərəm. Bu danışılmalıdır axı. Otur, hələ otur. Tağım əllim, niyə Davudun başına gəlir ancaq belə şeylər? Deyəm, əslində naxışlı adamdır. Hər kişinin danıcı bu qədər qadın... Qardaş, bizim də qafımıza gətirib o. Hər kişinin danıcı bu qədər qadın düşmür ki. Deməli, evdə oturduğu yerdə ad çəkmirəm. Gəl yaxşı, gəl, gəl. Gəl görün bir burada, digər mövzularımıza keçəcəyik. Alın mikrofonu, buyur. Evlənmək adı ilə Cərrəla müəllim gəlmişdi, hörmətli qonaqlarımız. Çoxdur xanım yazan, amma dünənlərdə, dünənlərdə, bu yaxınlarda belə deyək, bu bir neçə gün ərzində, bir gün qapı döyülür, zəng edirlər ki, haradır ünvan, deyir. Görür bir xanım, əməli başlı ceyizlərini yığıb, hələ... Hündüşqasını, qazını, ördəkli demirik. Qavqaşığını yığıb, düzdür mü? Bir maşın, deyir qız evində, toyda oğlan evində xəbəri yoxdur. Bir maşın gəlib kişinin qapısına, yığıb beşlərini, deyib gəlmişəm. Ay Allah, ay xanım, ay anam, ay bacım, sən kimsən? Yaşda da deyirsən, böyük olub. Bir təhər ceyizləri deyir, qaytardım. Amma hündüşqalar qaldı. Nə qədəri bir nüşqalara götürməyib də geri. Götürməyib. Hə? Deyib, yiyərsən. Yiyərsiz. Amil bəy, tağı, yığışın, kebabını çəkin. Yox, valla. Yəni, bunu da gördük. Tağı mənim, təsəvvür edirsinizmi? Valla, mən əslində qalsa, indi o xanımın bir kreativ düşüncəsi var. Bunu hər xanım eləməz. O da özünə görə bir cəsarət nümayiş elətdirib. Çox xoşumuza gəldi. Bu da bir kreativliydi. Bəlkə indi gələcəkdə kişinin ürəyini başqa yolla girəcəyin, onu deyəmmərəm. İlahi xanım, bu cəsarət necə cəsarətdir? Neçə yaş böyüydü ki sizdən xanım? Yox, valla mən... Yaşı soruşurlar, uzatmadan. Konkret sual verək. Yaşım, xanımın təxmin 55 yaşı olardı. Sizin neçə yaşınız var ki? Mənim də 52 yaşım var. Burada 3 yaş arasında fərq var. Niyə görə bəyənmədiniz xanımı? Yox, bəyənmək söhbətindən getmir. Mən efirə çıxmışam burada özümə bir münasib ailə qurmağa. Evlənməmiş bir xanımla ailə qurmaq istəyirəm. Əgər bu varsa da... Sizin 52 yaşınız var. Evlənməmiş bir xanımla ailə qurmaq... Niyə ailə qurmaq istəyirsiniz evlənməmiş? Mən xoşbəxt adamı, içkim yox, sigaretim yox, umarım yox, biz yolum yox, bir deyək mənim. Evlənib boşanmış bir xanımın xoşbəxt olma haqqı yoxdur ki? Üzür istəyirəm, baxır nə səbəbdən boşanma. Nə bildiniz ki, o gələn xanım nə səbəbdən boşanma? Yox, o xanımla söhbət getmir. Yəni, bəlkə elə daha yaxşı bir tanıyardınız, bir müəllim demiş, bir bürcünü soruşardınız, bir ininiz, bir uyğunluğunu soruşardınız. Həmən xanım mesajla yox, zəhnlə, 4-5 dəfə zəng elədi. Dedim ki, xanım, mən ailə qurmamış xanımla, mən ailə qurmaq istəyirəm. Yenə efirdə deyirəm, gözəl bir xanım varsa da mənlə ailə qız xoşbəxt olacaq. Heç bir şeyə ehtiyacı deyil. İçən deyiləm, çəkən deyiləm, qumar oynayam, pis yolun yolcusu deyiləm. Allaha yaxın, Peyğəmbərəmə yaxın insanam. Elə bir də düzgün xanım gəlsin, bir sıfışqa ehtiyacım yoxdur. Pulum da var, maşınım da var, iki evim var. Allahım, sənə şükür, qarşıma düzgün xanım çıxmadı. Mən gözəl ailə saxlamışam, elə belə ailə saxlamam. Əmən mən haqsızlığa çox... Faik deyir, döyülmüşəm. Əmən məni qarşı tərəfin adamları, tutduqlarım adamlar döyüb. Özü döyüb. Mənim şəkillərim bu telefonda, videom. Söhbət ondan getmir. Bir qadın zəng elədi ki, sənlə tanış olmağı. Dedim, xanım, kim siz deyədi, filan kəs, filan kəs. Özü də ali təhsilli bir insandır. Və mən onu blokatdım.
İstəmirdim də, mən istəmirəm də. Səbəb? Bəs gəlmişsiniz bura ailə qurmağa da, niyə istəmirsiniz? Yox, mən o xanım zəng elədi, istəmədim və... Onun xasiyyətini bəyəndim. Mən bloka attım, dedi, çoxlu şeylər gətirəcəm, kin produktunu gətirəcəm, nələr gətirəcəm. Dedim, istəmirəm, mənim hər şeyim var. Və gecə saat olardı 3. Mən yuxudan qalıqdım, telefon səsinə. Gördüm, başqa 85 nömrə var. Telefonu götürdüm, gördüm bir kişidir. Dedim, nə istəyirsəm gecənin vaxtında, kimsən? Dedi, veş gətirirəm, küçənizin başında gözləyirəm. Ay kişi dedim, nə veş, nə mal? Nəsə kişi gəldi, dedi, mən filan yerdəyim. Gəldi, töktü həyata. Və dedim, xanım, bu nədir? 40 dənə hunuşqa, 40 dənə tök. Valla, Allah hamd olsun. Valla, bir söz var, deyir, doşa balmısız bal çıxıb. Nə etiraz edirsiniz? Ben qatdı, 2 balon qatıq, 2 balon pendir, 1 balon bal, 1 balon bəhməz, limon. Və üzr istəyirəm, nələr gətirsəydim? Yəqin ki, o xanım sizə elektrik alır. Onun üçün da indi təbii ki, çətindir. Ana, heç kimi heç nə istəmirəm, dürüst oldu və gəldi. Dürüst olub da gəlib birbaşa yaşamağa. Pis. Buyurun, buyurun, gəldi. Dedim ki, xanım, mən haqq kəsəm, mən hələ sənə demişəm ki, sən mənim evimə gəl. Mən deməmişəm və üzr istəyirəm, mən səni görməmişəm. İnsan insandan elektrik almalıdır. Sən üzr istəyirəm, mən sevdiyi qədər, mənim bədənim oyanmadan sonra, ondan mən ləzzət almayandan sonra mən o qadın neyinirəm? Bəli, mən... İşin bu tərəfini heç kim fikirləşmirdi. Bax, görürsən, axırı özü dedi. Mən dürüst, biz şikayət ehtiyacım yox. Elektrik almaq istəyir bu adam həm də. Bəli. İndüşka yox, elektrik, qardaş. Avqüsü ayında şir bir cüyəm, üzr istəyəm. Və mən 166-yı çağırdım. 70-ci ildən sən? 166. Zabda 160... Hədə, yaxşı da bir dəfə dedim, ilkin məllim. Çağıranda sonra gəldim, veşini yığdım. Bir dəqiqə, Davud, bir dəqiqə. Deməli, xidməti avtomobil çağırdın ki, gəlib bu veşləri aparsın. Bəli. Gəlib apardı, hara apardı? Bilmirəm, valla, mindi özü də, qayıtdım, dedim... Həmin adam sizdə idi, xanım? Həmin həyatda. Həyatda buraxmadın evə? Yox, yox, mən buraxdım. Dedim ki, hınışqalar zadı yığdım, töhların nə qədərini doldurdum başından. Doldurandı, dedi ki, sənə antivirəm Allaha, onlara dəyim. Heç olmasa 5-10-unu saxla. Neçəsini saxlaya bildin? Saxladı, valla, yəni 5 dənə hınışqa biri... Öldü 20 kiloluq dedin. Bəli, bəli, ikisi 20 kilo, 20 kilo. Amin, beşdirsiz də, 20 kilo. Bu xanım ciddidir ki, bu addımlar atıldı. Məsələ ciddidir, yox. Və üzr istəyirəm ki, töhlər doldurdum maşınla, doldurdum, hamısını gətirdiyi aynınlər doldurdum və o qatıqdı dediklərim. Əl çəkmədi, deyə sənə ant verəm. Sonsa qatığı saxlayardın da. Yox, saxladı, özü saxladı. Bir 8 kilo şokoladdır. Onu da demişəm. Ay, o neyinirsən 8 kilo? Mən neyinirəm ki, aparmadı qadınam. Yox, xanım çox yəqin evcil xanım olub. Yəni, belə ailəsinə baxmaq. Çox istəyərdim, həmin xanım qoşulsun. Mən onu tanımaq istəyərdim, inarsınız. Doğrudan mən istəyərdim qoşulsun. Mən dönər 102-yə də yıqdım ki, belə bir şey var, sabah mənim boynumdan tutma, özü... Dedilər, burada cinayət yoxdur, özü gətirir. Qardaş, bax, gör nədir, həm? Mən bir söz deyim sonra, çox xaric edirəm. Pis yol kimi olmasın, cəmat bu Yox, yox, heç kimi estetik həkimin yanına deyəcək, qaşım biraz belə elə buradan, kişi elektrik alsın. 55 yaşınız var, xanımın da 52 yaşı var, tamam, mən hər şeyi başa düşürəm. Belə deyək də, bizim təbii ehtiyaclarımız var, o elektriki də anlayıram bir psixolog olaraq. Amma müəyyən bir yaşdan sonra insan, yəni hər halda burada, belə deyək də, məndən daha böyük insanlar oturubdur. Müəyyən bir yaşdan sonra insan partner olaraq, yəni təkcə elektrik, yataq olaraq düşünmür, o dost olaraq düşünməlidir. Həyatda bir-birinin əlini tutub artıq, belə deyək də, müəyyən bir zaman, bir yerdə, necə deyənlər, qulaq yoldaşı kimi düşünməlidir. Xanım, mənim üzr istəyirəm, başıma çox işlər gəlir. Mən gözəl şəxsəm ki, gözəl kişiyəm ki, mən ailəmi qızıla brilyanda bələmişəm, işləməyə qoymamışam. Çox təəssüflər olsun bu telefonda. Mənim döyülməyi faktorum da var. Polisə çalıb, məhkəmədə uşağı da... Onları danışacaq. Bu dəqiqə onsuz da evlənmək niyyəti var. Gözəl insan axtarıram. Yeri gəlmişsən, danışacaq. O sujeti də verərəm, yaxşı. Gəlib... Mən bir kəlmə bir şey deyim, çox xahiş edirəm. Məni qızıla brilyanta bürüyən kişi əgər mənim günümü qara eləyirsə, yəni o qızıl brilyant mənə lazım deyil də. Nə səsən, siz üzü, mən döymək yoxdur, təhqir eləmək yoxdur. Bəs o xanımın, yəni belə deyək, döndürək. Onu qatmır, üzr istəyirəm, qatmıram, o getdi. Səbəbsiz olur, gəmi. Yaxşı, nəysə, nəysə. Düzgün adam istəyirəm. Və əziz tamaşaçılarımız, qaynar xətlərimiz də aktivdir. Yenə də soruşurlar mövzusundan bağlı. Biz inşallah ki, mövzusun boyu davam edəcək. Və təbii ki, Vahid Davud evlənmək istəyirsə, ona uyğun
bir kız olacaqsa deyəcək. Çox zənglər var, həddən artıq çox. Yeri gəlmişkən, toy demişkən, bizim məhəlləmizdə iki toy var. Hətta istəyirdim, təbrik edim. Həm dünən Əvəzxan Paşayevin toyu oldu. O da ailə qurdu. Təbrik edirəm Əvəzxan. Dostlarımız hər birimiz iştirak elədi. Bu gün də Muradın toyudur məhəllədə. Bütün toyu olanları təbrik edirəm. Allah xoşbəxt eləsin deyirik. Qaldı ki, Vahidə də inşallah bu təbrikləri deyək, zaman gəlsin, gün gəlsin deyək. Var mı onun süjeti təqdim etmək istəyirsiniz? Gəlin baxaq o hansı formada yaşayır. Şəraitli, təmirli bir evi var və deyir ki, elə xanım olsun ki, mən onunla ailə qurum, övladım olsun. Keçəcək sonra dərhal digər mövzularımıza bir baxaq, tamaşaçılarımız istəyir. Heç kimi sarsıtmasın, heç kimin başına nə ayrılıq, nə boşanma, nə o biri gəlməsin. Mən Spes kanalının hər bir əməkdaşına, jurnalistinə, böyüyünə, hər birinə can sağlığı arzulayıram. Mən Hüseynov Davud, Gədəbəy rayonundanam. Mən Bakıya 86-cı ildə gəlmişəm. Gözəl evlər yaratmışam, gözəl işlər yaratmışam. Həməşə halal olmuşam. Mən araq içən deyiləm, sigara çəkən deyiləm, qumar oynayan deyiləm. Həməşə düzgün olmuşam. Mən bir gözəl ailə istəyərəm. Məsələn, 40 yaşından 45 yaşa, 46 yaşa kimi evladım olmağını istəyirəm. Çünki mənim evlərim, işlərim bir adama qalmalıdır. Bugün mən gözəl bir ailə istəyirəm. Mən araq içən deyiləm, sigara çəkən deyiləm, qumar oynayan deyiləm. Evim, eşiyim var. Baxın, görün, mən həqiqi bir gözəl ailə istəyirəm. Ailə qurub, sonra problem olacaqsa da qurmasın. Allaha yaxın olsun. Nə deyim, Allah sizlərə can sağlığı verir. Hər birinizə hörmətim var, can sağlığı. Bir daha təkrarlayıram, gözəl bir xanım istəyirəm. Mənlə xoşbəxt olsun, işləməsin, eləməsin. Mən də bir qısma çörək qazananda zulümlə qazanıram, meziyyətlə qazanıram. Mən hazırdan dədəm anam vermiyim, öz zəhmətimdir, özümümdür. Hər birinizə salam, can sağlığı, uzun ömür, xoşbəxtlik, gözəl bir ailə istəyirəm. Ay Faik, niyə ağladın, Davud? Ağlamış. Köyrəlləm, düzgün adamım, valla düzgün adamım. Mən... Üstünə kimsə girən kimi kövrəlir belə. Mən özümə bax. Özünə yazığın mı gəldi? Yazığım gəlir. Mən o qadını neyirəm, əşyasını. Halal evəsi olsun, mən heç kim o qazandığını harama döndərməsin. Mən yenə oradadır, gəlsin, aparsın. İstəmirəm. Amil bəy, bəlkə xasiyyəti uyğun gəlir də o xanım. Valla, xasiyyəti gəldi, gəlmədi, istəməyəndən sonra nə xasiyyəti? Mən gözəl bir ailə istəyirəm, amiləm. Bugün evim, ömrüm az qalıb. Niyə az qalıb? Bu dərd məni öldürəcək. Niyə belə düşünmək ruhu bir gərginlikdir mi? Ay tağı məlum, ay ilahı xanım. Yox, yəni belə deyək də, insan artıq sadəcə olaraq özünü fokuslayıb ki, mən evlənməsəm, mən xəstəliyə düşəcəm, mən mütləq evlənməliyəm. Yəni, xoşbəxt olmağı biz tək də bacara bilərik də, yəni tək də xoşbəxt ola bilərik. Amin, bəli, belə şey gəlb sevilmək isə artıq pozitivdir, yaşamaq istəyir. Bəli, yəni onu... Yeni bir həyat qurmaq istəyir, yeni bir həyat istəyirsiniz. Yəni, siz əksinə fikirlərinizi bəlkə ifadə edə bilmirsiniz, siz artıq
yeni aile qurmaq istəyirsə, bu yeni yaşayışdır, yeni dirçəlişdir, deyil mi? Yeni bir həvəsdir. Onun üçün də siz niyə üçün narahat olursunuz? Bəlkə sizin həyatınızda indi gözəl xanım Allah nəsib eləyir evlənəm. Sadəcə olaraq göstərdiyi kriteriyalar, müəllimin yaşına uyğun deyil. Yəni, yaşınıza uyğun kriteriyalar belirleyin. İnsanları bu ailə qurubsa, nə bilim, mən bu ailə qurmamış xanım istəyirəm, nə istəyirəm? Yəni, sizin belə pis çıxmasın. Heç mən bugünləri 30 yaşında birinə belə gəlibdir ki, mütləq şəkildə ailə qurmamış biri. Axı, sən nə bilirsən, ailə qurmamış biri səni xoşbəxt eləyəcək, eləməyəcək? Xoşbəxt olma, kiminsə, baxın, təbii ki, o başqa bir şeydir. Ailənin xoşbəxt olmağı, əzizlərim, kiminsə ikinci dəfə ailə qurmağından ibarət deyil. Yəni, məyər ilk dəfə ailə quranlar bədbəxt olmurlar, məyər hansısa o qız uşağı kimi ailəyə gələnlər ailəni bədbəxt eləmir, o kişini bədbəxt eləmir. Burada sadəcə nə olur? Kişilərimizin egosu tətmin olunur ki, mən bakirə bir xanımla ailə qurdum. Yox, xeyr, xeyr, qurban olamsa, ona görə demirəm. Bilirsəm, bu bir söz deyəcəm, hamınız mənə üzr istəyirəm, hər birinizə böyük hörmətim var. Bilirsəm, dürüst olmaq, düzgün olmaq, yəni üzr istəyirəm, yaxşı qadın, qeyrətli qadın ərindən boşanmaz. Qeyrətli kişi ailəsini boşamaz. Üzr istəyirəm. Yo, mən, da, yo, o nə deməkdir, məlim? O nə deməkdir? Yo. Boşanan xanımlarımız var. Yəni, çox da o ailəsində qalıb. Yox, başqa, onları demirəm. Başqa problemlər yaşadan xanımlardan, bəzi hərəkətlər elən ümumi, xanımlardan min dəfə daha qeyrətlidir. Yox, ümumi demək istəmərdim. Yox, bəzi üzr istəyirəm. Günahsız ərin arkaman olan var, pip yanısqı olan var, pis yola düşən var. Mən elə demirəm. Keyfindən yəni, keyfindən boşananlar düzgün adlandırmır. Aydındır. Zəng eləyənlər var, üzr istəyirəm. Mən bugün də deyirəm, hər birinə hörmətim var. Bir dənə dürüst xanım olsun, yalan danışmasın. Heç ilə yetişmir. Aydın, Davud, Davud, aydındır. Gəl, keç səni, keçirdim ora. Nömrəsini bir, Davudun özünü müstəqdim elədik. Gəlin, bir də deyək, bax, bu Davud bəyin xətrini burada hamı istəyir. Bəli. İndi gündən, çünki elə düz deyir. Əslində qalsa, dürüst adamdır. Amma qoyduğu kriteriyalar ki var, layiq hamı düz deyir. Mən xahiş edirəm, onu evdə yaxşı-yaxşı sonra fikirləşərsən, istəyirsən bir yerdə fikirləşər. Amma yəni bu yaş üçün siz daha müdrik olduğunuza görə bakirə deyil, bax elə o dürüst dediyiniz söz var, onu əlinizdə bayraq edin. Pardon. Siz dəfə ailə qurmuşsan, yalan danışan olmasın da. Bakirə qız olmasa da olardı. Yəni sabahları indi sizə, yox indi laf, bəlkə ömür gün yoldaşı oldu, axıra kimi Allah nə qədər ömür verdi. İndi sonra, hə, indi kim özün bilərsən, evi kimə verərsən, aydındır, ayrı bir şeydir. Aydındır, vaxt itirmədən Amil bəy, götürün mikrofonu zəhmət olmasa, xatırlatmasın, elə bu cür təqdim edib. Amil bəyin gəlini evdən gedib, üç uşağını da götürüb getmişdi, 5 aydan sonra qayıdıb, ki, indi boşanıram. Və indi bəs istəyiniz nədir, Amil bəy? İstəyim odur ki, mən gəlmişəm bura, hüquqi cəhətdən mənə kömək eləyəsin. Nə ilə bağlı? Hər tərəfli də. Yəni, boşansınlar. Boşanır, bu adam gedir, boşanır. Bunu biz evdə çəkiliş qrupu da göndərin, gəlsin. Mən nə heç kimin haqqına girmirəm. Nə dalıcıya danışmıram, nə böhtan atmıram, nə söz demirəm, heç bir şey. O adam mənim 9 ildir evimdə gəlindi. Gedib soruşa bilər. Liboyun göndərin mən olmadan. Və bugün 9 ildə 9 ay bu adam mənim evimdə olmayıb. Bunu da özü qaçmayıb. Qaçmayıb, getmir. Bunu gəlib evdən aparan atası ilə anasıdır. Yox, bugün boşanmağını istəmirsiniz? Bugün özü gəlib, deyir, gedin məni başlayın. Özü gəlib, deyir ki, getmə. Bunu evdə baldızı yox. Bunu evdə qaynanası yox, bunu evdə qaynı yox, bunu bir tək adamdır bu. Mənim də evlərim oradadır. 3 otaq, 1 həyat, şəhər bir şeyim vardır özümə görə. Demirəm mənim villam var, demirəm 5 mərtəbəm var. Özüm nətər yaşayıram, o da mənimlə yaşayır. Gəlsin, istəmir bu adam, çıxıb gedib, mən haçaqacaq. Amil bəy, nə ola, uzatmayaq çox, digər mövzuya keçməliyik. İstəyirsiniz ki, boşanma olsun, alimət var, iki uşaq var da, yaşları neçədir? Uşaqların biri birinci sinifə gedir, biri 4 yaşındadır. Oğlan 4 yaşındadır, qız birinci sinifə gedir. Amma alimət ödəyəcək oğlun. Canı da çıxmalıdır, ödəməlidir, nəşə ödəməyəcək? Boşanma olsun, təbii ki, yazar, tağım əlim göndərər, aparıb təqdim edəyərsiniz, yaxşı mı?
barışmaq mümkün deyil. Oğluza deyirsiz, yaxınlaşar mənə, narahat olma. Özü gəldi, dedi atası ilə, atasını da gətirmişdi. Dedi ki, mən yaşamıram, mənə buranın, məni əlimdə deyil, Amil müəllim. Mən kiməm ki, mən havanı dəyişim. O Allahın əlində olan işdir hava dəyişmək. Deyir, buranın havası mənə düşmür, mən yaşamıram burada. Harada yaşayacağım deyir. Bilmirəm, atası gilə gedib. Siz harada yaşayırsınız ki? Mən yaşayıram Qorğan kəndində. Hansı rayon? Şabran rayonu. Şabran rayonu. Şabran rayonu havası özü bizim kəndi havasından 50 dəfə pisdir. Xanım özü hansı tərəfdən gəlibdir yəni? Xanım da hələ o Siyəzənlə Şabranın arasında Gilgilçay qəsəbəsi var. Oradan da əri, zadın atası mənimlə bir yerdə işləmişik, bir qarajda işləmişik, uzun müddətli münasibətimiz olub, gedgəlimiz olub, hər şeyimiz olub. Yəni, səbəbi sadəcə bunu bildirir, gəlininiz. Hə, deyir, mənə baxmırsınız. Mən də uşaqda işləmişəm, maaş almışam, indi pensiyonlar adamam. Oğlunuz işləyir bəs? Yox, xeyr, işləmir. Oğlum işləmir, mənim texnikam işlətir. Yəni, bir ayda... Sizin texnikanızı işlədirsə, deməli işləyir də, axır pul qazanır da bu. İşləyir, yox, tağım əlim, pul qazanır, pul gətirsən, nədən şəhə, onu bütün... Bəs niyə gəlin, deyir, mənə baxmırsınız? Necə baxmaq istəyir, onu mən də bilmirəm. Yox, deməmiş olmaz. Yox, yox. Yox, bəlkə... Deyir, xəstəyəm, mənə yemək vermirsiniz. Mənə, nə, mənə... Oyo, yəni, yemək verilən evdə deməzlər axı yemək verilir. Bəlkə xəstədi müalicə elətdirmişsə, açıq. Gəlinin adın... Yox. Ola bilər, misal üçün, xəstədi müalicə elətdirmiş. Həmşə, biz apardıq, balinisiyaya ki, aparaq yoxladıq. Dedi ki, anası gəldi, dedi ki, mənim həkimim var. Bizim həkimimiz var, ailə həkimi deyirlər. Bizim həkimimiz var, biz başqa yeri vermək. Adı nə idi gəlinin? Aygül. Aygünlə xəbər olsa deyəcək, Zahid gəl əyləş, Zahidi məsələsi danışacaq. Boşanma ilə bağlı, sənədlərlə bağlı oğlunuz yaxınlaşmalıdır. Siz yox, əsas onu tapılıb. Dünən sanki biz düşündük ki, gələr Tağı Hüseynovun yanına, nömrəsində təqdim edər. Amma Aygün yığarsa, bir soruşarıq görə necə bir qaynana olub. Amil məlum. Zahid bəy, qaynataya üzr istəyirəm. Amil məlum. Zahid bəy. Deməli, Zahid bəy küçədə qaldığını deyir. Dünən bizim vaxtımız çatmadı çox danışmağa. Rahat oturun, başa düşürük, ay Zahid bəy. Zahid bəy, nə oldu? Zahid bəy, eviniz olub sizin? Heç vaxt olmayıq. Mikrofona. Xeyr, xeyr. Olmayıb. Övladların kifayət qədər yaşı var imiş. Bəli. Dedilər və 96-da həqiqətən sən onları atmışsan, gəlmişsən Bakıya. Ondan sonra ailə qurmamışsan. Gəlib Bakı, Bakı və sonda da əvvəl axır, təbii ki, bu ah yerdə qalmır, sənə də sahib çıxan olmadı, çox təəssüf olmadı. Bəs bacı qardaşların niyə? Bunlar olsaydı. Hə? Xeyr, bunlar olsaydı, mən şəhid bugünkü gün sıxınacağa getməzdi. Mikrofona danışın, nə deyil? Onlar olsaydı, bugünkü gün mən sıxınacağa getməzdi. Yoxdur, ümumiyyətlə, yoxsa onlar da imtina eləyib. İmtina eləyiblər. İmtina eləyiblər. Niyə? Bu sual hamımıza maraqlıdır ki, Zahiddən bütün doğmaları niyə imtina edir? Zahid bəy, siz bu sualın cavabını verə bilərsiniz bizə? Bəli, bəli. Bəli, verə bilərsiniz, dinləyirik sizi. Niyə bütün qohumlarınız sizdən imtina edir? Bizim bütün qohumlarımız... Səmimi ol, mikrofonu yaxın tut. Hansı əməlinizə görə? Mən çox bir neçə nəfərlə danışdım İnstagramdan, dəfələrlə xahiş elədim. Yox, uzaq olsunlar, olsun daha doğrusu. Deməli, gənclik də bir yerə kimidir, yəni sonradan bitir. Sonradan nöqtəsi olur hər şeyin ki, bugün elə şeylər var, danışmaq istəmirəm onunla bağlı efirdə. Bəli. Çünki bir insan... Üzr Hüsayın, çünki bir insandan bir nəfər belə deyək də imtina eləyə bilər. Qohum olsun, evladım olsun, bir evlad məndən küsə bilər. Amma hamı mənə qarşıdırsa, hamı mənə artıq imtina eləyirsə, deməli artıq məndə hansısa bir problem var. Məndə hansısa bir səhv var. Amma mən doğmaları qınıyıram ki, doğmalar doğmasının nə qədər çətinliyi, problemi olsa da, doğmasını çölə atmamalıdır. Yəni, doğmalarımızın səhvi olur. Yəni, o səhvləri...
başa düşerek, kompromise giderek, güzəşdə giderek doğmalarımızı küçəyə atmamalıyıq. İradə xanım, bəzən elə hadisələr olur ki... Çünki bizim müsəlmançılıqda, azərbaycançılıqda bu şey var ki, nə qədər doğman səhv edirsə, doğmanı deyir ki, əti yeyərlər, o deyir, sümüyü atmalı, nə deyirlər, sümüyünü... Təbii ki, o başqa doğma məsələdir. Ətin yeyib sümüyün atmaz. Təbii ki, mən sizi anlayıram, o başqa məsələdir. Evladdır məsələn, o əgər sənə düzgün atalıq etməyibsə, sən bugün sırf öz xarakterinə görə öz evladlıq borcunu yerinə yetirməlisən. Bunlar ayrı məsələdir. Mən sadəcə olduq bəs, o təkliyi anlayıram. Bəs, çox üzr istəyirəm. Elə bu sualı bu cür bir daha verin siz özünüz, bayaq mən dediyim kimi. Yəni, bax, onu yadına nə düşür, bax, bu halda başlayır ağlamağa. Bir daha bax, sual verirəm sizə. Zahid bəy, nədir bax onun açıqlaması? Nədir, niyə görə hamı sizdən edibdir, imtina edib sizdən? Günah özümdə olub. Özündə olub? Sizdə olub da. O deyinə bir açarı verin, sonra mən təşəkkürlərim olacaq deyə. Yəni, açarı bu deyin. Nədir sizdə o günah? Verin. Belə deyək də, düzgün hərəkət mi etməmisiniz, o insanlara qarşı mı çıxmısınız? Mənim pis vərdişim olmayıbdır. Nə qumar oynayan olmamışam, nə narkoman olmamışam. Belə pis, nə uğur olmamışam, nə yenə deyirəm. Mikrofon biraz yaxın. Pis vərdişim olmayıbdır. Mənim sadəcə... Davranış insanlarına. Bax, gördünüz? Onun, İradə xanım, pis vərdişləri olsaydı. Davranış deyəndə çox üzüştüm. Yəni, İnsanlarla davranış. Yo, nə edirmiş davranış? Söymüşsən zaman artıq. Nə edirdiniz insanlarla? Mən nə edirəmsən davranan? Yo, başqa əməldir, bu başqa bir şeydir. Bir dəfə eləmişsən, yoxsa onu tez-tez edirdin? Nəyə? O dediyin əməli, hansı ki, onları narazı salırdın. Onu bir dəfə eləmişdin, hamı imtina elədi. Yoxsa davamlı sürətdə olurdu deyə hamı imtina elədi. Hə? O efirdə deyiləsi bir şey deyil, hə, Zahid bəy? Zahid bəy, mənə baxın. Efirdə deyiləsi deyil, düzdür? Hə? Zahid bəy, hansı ayda doğmuşsan sən? Hə. Zahid danışacaq. Mən ona bir neçə dəqiqə vaxt verəcəm. Olmasa məcbur olacağım ki, özüm danışım. Və yenə də... Kimdə... Yəni, siz bilirsiniz, amin mi? Bəli. Amma istəyərdim ki, doğmalardan biri özü qoşulsun, o cəsarətli üzbəyüz bu söhbətlər olsun, üzbəyüz. Mən təşəkkürlərimi edeyim, ondan sonra mütləq qaydada danışacaq, göstərəcək. Baş sponsorumuz Zərif Çaylardır. Bax, mənim də qarşımda var Herba Flora istehsalı olan Zərif Çaylardır ki, 5 filtrdən ibarətdir, həm təbiliyin qoruyur, kimyəvi heç bir təcrübə yoxdur. Çünki Herba Flora kimyəvi vasitələrə, belə deyək, kimyəvi qatqılara qarşı olan şəbəkədə tibbi, təbii çaydır. Ona görə Herba Flora'nın zərif çaylarını istifadə edə bilərsiniz. Mədə kititmə əməliyyatında dediyim kimi inqilab edən həkim ümumi cərrah, bariyatrik cərrahdır. Mütləq qeyd edim, Ayxan Abbasova ən müraciət edə bilərsiniz. Cəmi əməliyyatdan 2 gün sonra evə bıraxılacaqsınız. Əməliyyat sonrası heç bir yan təsirlə də qarşılaşmayacaqsınız. Bunun üçün elə indi müraciət edin. Bundan başqa qapalı öddaşı, qarın yırtıq əməliyyatları, eyni zamanda lazerlə babasil əməliyyatlarını da həkim Ayxan Abbasov həyata keçirir. Qeyd edim ki, öd əməliyyatı və digər bu kimi əməliyyatlarla bağlı bir kampaniyamız olacaq. Ona görə Instagramda yazarsız, təmənnasız, biz 5-6 xəstəyə bir gündə köməkli edəcəyik. Bu Ayxan Abbasov eləməyəcək, bunu yəni biz edəcəyik. Digər təşəkkürümüz isə, bax, bu əməliyyatdan sonraki nəticələr. Digər təşəkkürümüz isə doktor Jailə Oqtay Zadiyədir. Əməliyyatsız arıqlamaq istəyənlər, qida qəbul edədi arıqlamaq istəyənlər müraciət edə bilər. Qeyd edim ki, kişilərdə və qadınlarda hormonal problemlərin diagnostikası, şəkərli diabetdən əziyyət çəkənlər və zobu olanlar mütləq Jailə Oqtay Zadiyə müraciət eləsin. Sonra gec olmasın, zob həm kökəldir, həm arıqladır, həm də halsız edir insanı. 050-244-43-44 gizli zoblardan da xəbər var. Analizdən siz analizlə biləcəksiniz nədən kökəlirsiniz. Narkomaniyaya son qoymaq istəyənlər isə qayıdışa müraciət eləsin. Nə qədər ki, tezdir, gec deyil. Əslində, gec də olsa yenə də üsulu var, xüsusi üsulu var. Narkomaniyaya son qoymaq istəyənlər bu dəqiqə 055-422-44-40 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Xatırladaq ki, qayıdış mərkəzində sistemdən iynə dərmandan istifadə edəmirlər. Bir dostluq münasibəti var və bir xüsus üslu var ki, onunla edəcəklər. Zəng edin, narkomaniyaya son qoyun deyirik.
Tağ Hüseynova təşəkkür edək və Azər Hüquq Mərkəzinə, Azər Hüquq Mərkəzində peşəkar vəkillər var ki, sizin xidmətinizdədir. Şəxsən hüquqşünas Tağ Hüseynov sizləri qəbul edəcək, illərlə davam edən məhkəmə çəkişmələrindən son qoyacaqsınız. Elə bu dəqiqə zəng edin, Tağ müəllimin qeydiyyatından keçin və yazılır 050-55-70-727-37-37 müraciət edə bilərsiniz. İstirahat eləmək istəyənlər isə həftə sonu Muğanlı, Şamaxının Muğanlı kəndindən İsmailiyə gedən yolun 17-ci kilometrliyində sol tərəfdə bax bu cür məkan var ki, müraciət edə bilərsiniz. Əsas da uşaqlarınızın rahat dincəlməsi üçün şərait var. Sizlər də qala da bilərsiniz. Kateciklər möhtəşəmdir. Yeməklərin təamlarına isə söz ola bilməz, təamların dadına söz ola bilməz. Biz xəbərlərə bağlanacağıq. Neçə dəqiqəmiz qalıb? Ondan sonra mən açıqlamaları verəcəm mütləq. Danışacaq gəlinlə bağlı. Burada bir kişi də var ki, oğlu onu evdən çıxardıb, belə deyə qovub. Nələr baş verir? Nədə adı oğlunuzun? Abdullah dayıdır. Özünün adı Abdullahdır. Xəbərlərdən sonra buradayıq. 15 dəqiqə işləmiş buradayıq. Davam edək. Hara getdi Zahid bəy? Zahid bəy, gəlin. Tamam, indi reklama çıxanda sözü mən sizə deyərəm, sonra narahat olmayın. Əyləşin, sabah Allah qoysa sizin o məsələnizdə həll olunacaq, amma hələ ki Zahid bəylə bağlı İnstagrama gələn, yeri gəlmişdə İnstagrama gələn mesajlara da baxıram. Çatdırsam bugün bir neçəsini yenə də səsləndirərəm, amma Zahid bəyin şübhəli danışıqları çox diqqətimi çəkir deyənlər çoxdur, inanın bu tipdə. Deməli... Aydındır. Amil bəylə də bağlı gələn mesajlar var, səsləndirəm. Mən təşəkkürlərimi edin, başlayaq. Elə xüsusi təşəkkürümüz Herba Flora istehsalı olan zərif çaylarınadır. Bir bardaq qəbul edin və rahat, həzim, rahat yaşayış belə deyirik Herba Flora'ya biz. Mənim də önümdə olur, hər gün qəbul edirəm. Digər təşəkkürümüz uzman, Türkiyədə təhsil almış uzman bariyyətrik cərrah Ayxan Abbasovadır ki, ona da müraciət edə bilərsiniz. Məhdə kiçitmə əməliyyatlarında uğurlara qol çəkir. Lazerlə babası ilə əməliyyatı, öddaş əməliyyatlarda mümkündür. Digər təşəkkürümüz əməliyyatsız arıqlamaq istəyənlər üçün Jailok Tazadiyyədir. Jailok Tazadiyyədə müraciət edə bilərsiniz. Qida qəbul edirdi arıqlamaq, zobdan əziyyət çəkənlər. Şəkərli diabet tip 1 və tip 2 əziyyət çəkənlər, qalxana bənzər vəzin bütün xəstəlikləri Jailok Tazadə tərəfindən qısa müddətdə həll olunur, müalicə alırsınız kişilərdə və qadınlarda hormonal problemlərin diagnostikasıda. Azər Hüquq Mərkəzinə təşəkkür edirik. Tağ Hüseynovun rəhbərliyi altında fəaliyyət göstərən Azər Hüquq Mərkəzində peşəkar vəkillər var. Tağ müəllim özü qəbul edir, özü yazır, özü pozur, özü məhkəməyə göndərir, hətta nəzarətində olur. İstədiyiniz vaxt müraciət edin 050-55-70-727-37-37. Narkomaniyaya son qoyun deyirik və 3-6 ay ərzində tam qurtulun deyirik. Mənim özümə də yazırlar ətraflı, mən yazıram cavab İnstagramdan Kamil Bəbəs, mənim qohumum yerləşdirək və s. Tam əminliyinə deyirəm, yerləşdirin və sağlam böyüsünlər, yaşasınlar. Üstə gəl, narkomaniyadan bitəndən sonra, qurtulandan sonra işlə təmin edirlər. Bu da çox möhtəşəmdir. Qayıdışdadır 055-422-4440. İstirahat eləmək istəyənlər isə Muğanlıdan, Şamaxının Muğanlı kəndindən İsmailiyə gedən yolun 17-ci kilometrliyində Şöhlət oğluna gedib dincələ bilərlər. Qiymətlər uyğundur. Uşaqlar üçün geniş atraksiyonlar və s. hər biri Şöhlət oğlunda var. Tağ müəllim, bir sual var. İndi qaydandan sonra təbii ki, qısa bir aramız olacaq bu qaydandan sonra bunu mütləq deyəcəyik. Bu mülk məsələsində müddət varmı, deyir məsələmdə vərəsəlik, 6 ay söhbətini bilirik. Bəs sonradan bu prosesi edərlərsə, məhkəməyə mi müraciət eləsinlər? Mütləq. Müddət ötürülürsə, artıq o məhkəmə ilə miras qəbul. Ola bilərmi məhkəmədə qərar ləğv qəbul edilməsin? Kimisə xeyrinə qəbul oluna bilər. Misal üçün, mülki məcəllədə 1243-cü maddə var ki, miras qoyan öldükdən sonra vərəsə ya notariat kontoruna müraciət etməlidir və yaxud da mirası idarə etməlidir və ona sahibliyə etməlidir və bunu da şəksiz nümayiş elətdirməlidir. Tutaq ki, maşının,
ev, obyekt və digər miras əmlak var ki, qonşular da bilir ki, tutaq ki, filan kəslər notariusa getməsələr də elə kişi öləndən sonra ya qadın öləndən sonra onun uşaqları burada yaşayır. Orada artıq müddət yoxdur. Müddəti kimlər ötürür? Orada yaşamır, orada idarə eləmir, istifadə eləmir, belə deyək. Onda hə müddət ötürmüş sayılır. Artıq kim ki orada qalır, onun üstünlüyü hüququ var. Aydın, bu da məhkəmə ilə müəyyən olunur. Aydın, qısa ara olsun qaydan kimi Zahid bəydən danışacağıq. Və o cümlədən burada Rövşən də var. Onların da məsələsinə bir nöqtə qoyulsun bugün. Əlkəm oğlanlarının mübahisəsi böyüyür və Rövşənin bir açıqlaması olacaq. Və istəyir ki, sülh olsun. Buradan dedi, səslənirik Lerikə, axsaqqallarına ki, artıq bu sülhü təmin eləsinlər. Çünki Rövşən də sülhün tərəfdarıdır. Qısa aradan sonra buradayıq. Yeah. Sən saxlayırsan bu kişi? Yer şərait yaratmışsan da oradan. Hə, ödəniş baxımdan. Niyə dünən Könül xanımda dəstək olmuşdu? Götür mikrofonu Zahid. Deməli, Zahidin tarixçəsindən qısa deyim. 96-cı ildə arvad uşağını atır, indi görüşdüyüm, görüşmədim deyir. O ayrı məsələ gedir Rusiyaya. Rusiyada Nataşalar və s. başlayırlar, orada bir ünsiyyətləri olur. Axırda yetişmə lazım olunur, çıxır gəlir. Gələndən sonra burada da heç kim qəbul eləmir. Bu adam heç öz bacısının, qardaşının evini bilmir. Harada yaşadıqlarını bilmir, deyilmi? Düz deyirəm, başından heç olmasa hər yox deyil. Yəni, o cür ünsiyyət kəsilib, bağlar o cür qırılıb. O cür qırılıb və bu gündə bu vəziyyətə düşüb, indi sığınacaq istəyir. Zahid, götür mikrofonu. Neçə bacı qardaş olmuşsunuz? Yaxın tut, eşdim də. Üç bacı, dört qardaş. Zahid, nəsə bir sözün varmı onlara? Nə var ürəyində o bacıya, qardaşa səslənəcək? Allah hamısının kömək olsun, heç nə deyək. Bacımın da canı sağ olsun, qardaşlarımın da canı sağ olsun. Mən onları yalnız onu deyə bilərəm. Ola bilmədin? Siz Rusiyada onların əlaqə saxlamadınız, ya onlar sizlə? Düzündür. Yəni, Rusiyadan bura əlaqə saxlamadınız, bacılar, qardaş. Mən ailəmlə əlaqə saxladım. Mən 5-ci, 6-cı ayda, mən evlə ailəmlə gedəndə, mən hamısı bilir ki, mən öz ailəmlə görüşdüm, uşaqlarımla da görüşdüm, getdim qazançlarımla getdim. Görüşmü yərdim. Mən gəldim, mənim bacım da onun qardaşından bağışdan özür istəyirəm. Necə? Mənim bacım da onun qardaşındadır. Mən elə oldu, gəldim, əlim pul tutmadı, qayıtdım, gəldim, 1200 manatdan, 1200 dolardan pul gəldim, cavasım qirasiya mənə ihtiyarlı. Gəldim, mən oradan mazən gələdim ki, gəlmə. Uzun müddət mən pul göndərə bilmədim. Mən evə qaydım, 1200 dollar cimdə pul gətirdim ki, bir də rasiya mənə ihtiyarlı. Gəldim, bacımın yanına, dedim, yezəmin yanına gəldim, onun qardaşının yanına gəldim, dedim, belə-belə də, oradan mənə dedilər ki, gəlmə. Dedim, oradan dedin, gəlmə. Ay, qardaş, mikrofonu saxla da. Necə saxlayırlar, belə? Bəs yaxına tut, bəs eləyər. Dedi, gəlmə, mənə bacımı göndərdim, ona dedilər ki, əmələ gəlmir. Dedim, bu qədər qazana bilməmişəm də, pisa bilməmişəm, 6 aydı, 7-ci aydı. Siz 6 ay qaldınız Rusiyada? 7-ci aydı belə gəldi, 7 ay. 6 aydan sonra qayıtdınız, heç kəs sizi qəbul etmədi? Gəldi, bacım gələ gəldi. Orada zəngiləşdim, uşaqlarla danışırdım mən, uşaqlarla danışırdım. Göndərə bilmirdim, daha çıxı pul göndərə bilmirdim. Ağrımızı acı tutdum, 1200 manatdan gəldim evə ki, gəldim, bazım gələ dedim ki, bizə gəlirlər ki, gəlmə. Siz gedin xarici yerində belə. Mən evdən gülə biləcəm. Raxam deyir ki, siz 6 ay qalandan sonra ümumiyyətlə gəldiniz, Azərbaycanda yaşadınız. Bəli, bəli, getmədim Rusiyaya. Bəs bu 25 ildə bu Azərbaycanda yaşayanda bazınızın, qardaşınızın heç olmasa evini tanımadınız? Hə? Yəni, 96-cı ildən təzədəndən gəldiniz Bakıya 6 aydan sonra, düzdür? Bəs harada qalırdınız bu neçə müddətdə? Kənərlərdə. Verin mikrofonu. Məlim, amma mən düşünürəm ki, necə olur bacı? Saxladı, bitlərsən. Bacı doğmadı da, yəni, lap qardaşı nə səhv olsa da bacı onun sahib çıxmalıdır. Deyək, indi ailəsi bunun sahib çıxıb, pul göndərməyib, ailəsində diqqət etməyib, düz o doğru bir şey etməyib. Yəni, evladlarını maddi cəhətdə təmir etmədi, amma bacı qardaşı sahib çıxmalıdır. Burada başqa söhbətlər ola bilər, siz nəyəsə bizə demirsiniz? Bir ay dola bilərsən, 5 ay dola, 3 ay dola bilərsən. Elə mən ailə qulağı şey boşandım, hamısını qəlbim qırıldı. İçkiniz olub, Zahid? Düşkün olmamışam. Düşkün olmamışam? Xeyr. Narkoman? Xeyr, xeyr. Yox, yox, bir siz deyirsiniz, hamısı kasıb adamlardır.
Siz deyirsiniz, siz məni siliblər. Kasıblığın silinməyə nə aidiyyatı var? Onu bilmək istəyir ki, niyə siliblər? Baxın, yəni, əslində mən bacıları da başa düşürəm. Hər kəsin öz ailəsi var. Bəlkə kimsə həyat yoldaşı qoymur ki, gəlsin. Amma burada əsas öz ailəsidir. Orada başqa problemlər var, başqa nüanslar var ki, Zahid bəy onu bizə demir. Yəni, Mən evdən özləri də eşidir, yaxın məki görürlər. Evdə mən gülər üzlə çıxmışam, ailəmlə görsün, uşaq mən görsün, çıxmışam. Ay, Amir müəllim, gülər üzlə evdən çıxırsan, gedirsən 6 ay Rusiyada yaşırsan, indi pul göndərməmişsiniz deyə bu qadın bu işi görə bilməz, axı bir ay küsərsizdən, iki ay küsər. Bu dəqiqə mən qadına zaqsdayam, mən qadına zaqsdayam, hələ mənlə şey də almadılar nədir, aliment də almadılar uşağa. Onda sizdən belə nifrət eləyib ki, heç alimenti deyilsin. Mən də onu deyirəm ki, təkcə pula görə olsaydı, düzdürmürəm mi tamam mənim? Bəli. Bir ay küsürlüyü olardı, nifrəti böyük olanda qadın aliment istəmir. Deyir ki, 1200 dolarla gəldim, onu kompensasiya eləyərdi ki, hə, 6 ay əgər sən kiməsə borcda olmuşsansa, nəsə, bunları düzənləyə bilərdik. İlahi xan, burada nəsə başqa öndən sonra, qardaş, sizin hansı səhviniz olub? Sizin hansı səhvinizə görə sizi bıraxmırlar? Nə olub, nə baş verib evdə? Neynəmsiniz? De Zahid, de canım qutarsın. Biz heç heç nə olmadan. Heç nə olmadan, elə olmaz. Heç nədən günah olmadan. Yox, təqsirkar olmadan, günahkar olmadan sevdən çıxartmazdılar. Mən uşaq belə görmüşəm. Yox, ay qardaş. Necə bir də mikrofona deyim? Mən uşaq istəyirəm, balaca uşağım istəyirəm. Balaca uşağını istəyirəm, yəni indi böyüməyini istəmirsən. İstəyirəm böyüməyini, onlar öyrək. Yox, yəni o cür görmək istəmirsən. 96-cı ildə deyək ki, 6 aydan sonra gəldiniz, elə sizi evə buraxmadılar. Deyirsiniz, uşağımın belə vaxtını görmək istəyirəm. Nə qədər siz... Mikrofonlara səs verin, eşitsin tamaşaçılarımızı istəyirəm. Nə qədər, belə deyək də, müharibə apardınız, nə qədər bir şey elədiniz ki, biz evladlarınızı görəsiniz, ailənizə dəstək durasınız, qoymurdular, sizə evə gedərdiniz, qapıda yatardınız ki, mən bu evin kişisiyəm, içəri girmək istəyirəm. Ondan sonra mənim də qəlbim qırıldı, onların da qəlbisi. Ondan sonra da gecdi. Qəlbim qırıldı. Barışmaram da, nədə olar, barışmaz. İnanmıram, barışmaz. Mən inanmıram, barışam. Yine səhvsiz de olub. Uşaqlarınıza, ailənizə sahib çıxmalıydınız. Onlara Rusiyaya gedirmişsiniz, pul qazanıb göndərməli. Rusiyaya gedəndə bəziləri ailəni unudurlar. Buradan gedir, subay gedirlər. Deyilər ki, subay, evet, ailə yaddan çıxır bəzilərə, hamısına aid deyil təbii ki. Yəni siz səhvsiz de olub ki, ailənizi təmin etməz maddiyyətindən. Çünki sizin evladlarınızın sahibkarı siz idiniz, böyüğü siz idiniz. Onun üçün da bu məsələlər sizin günahınız böyükdür. Aydın, yaxşı, Zahid. Sabah inşallah Məhbət xanım da burada olacaq və Zahidi indi sığınacağa yerləşdirməyə dair adımları təsdiqlətdilər. Ey Allahın köməkliyi ilə, yəni orada da bir il, altı ay olur maksimum. Ondan sonra nə olacaq? İşləməmsən Zahidi indiyə kimi? Mikrofona nə işləmsən? Bələ. Bəlkə bir iş ola, özün kirayə tutasan, qalasan. Mən sizə deyim də, qardaş, bu dəqiqə bütün işsizlər üst tur taksiyə. Varın sürücülü vəsqa. Sürmək, otursun maşının birinə. Varın da sürücülü vəsqa. Amma ailə saxlayır o ilə. Yoxdur. Aydındır, yaxşı, Zahid, davam edəcək. Ver mənə mikrofonu. Abdullah bəy buradadır. Abdullah bəy götürün. Sakit olaq, xahiş edirəm. Abdullah bəyin də məsələsini qısa keçin alaq. Abdullah bəyi oğlu evdən çıxardıb, qovub, neyinibsə sənətlərini də alıb əlindən deyir. Və bax, bu bəla ilə gəlib. Oğlunuzun neçə yaşı var, Abdullah bəy? Mikrofonu yaxın tutun. 50 yaşı var. Oğlunuzun. Sizin neçə yaşınız var? Mən 80. 80? 80. Allah ömür versin. Niyə çıxardım evdən? O birincidən söylüyüm. Aha, səsi verək studiyaya. İşdə yaxın tut. Buy, biləsəyiniz də. Qısa olaraq hələ suallara cavab verin. Sabah qarşı çıxın. Ermənistandan köçdüm gəldim. Həmən evi, burada ev. O evi götürdüm, aldım. Mənim yoldaşım xəstələndi. Həkimə apardım. Həkim dedi ki, bunu dağ yerində apar. Bir-iki il yaşasın. Yoxsa burada yaşamayacaq. Mən bu yoldaşımı da götürdüm. Dəvəçinin Xəlfələr kəndi var. Orada getdik. Bu yoldaşım da birinin bacı oldu, bacılıq oldular, bir göz ev verdilər, dedilər, bu evdə get, yaşayın, nərdə istəyirsiniz, yaşayın. Dənəsə,
biz burada yaşadığımızda devlet de bizim evimizi plana salsın. Bizim de haberimiz yoktu. Orada da yaşayan oğlumdu, bir de gelinimdi. Oğlunuzun ama haberi var idi. Hadi orada yaşıyordu, haber. Tabii ki. Atamın haber verin, plan edin, böyle şeyler yok. Eləmədi. Yok. Neçə evladınız var ümumiyyətlə? 7. Ay maşallah, neçəsi kız oğlan? 3 oğlan idi, 4-ü kız idi. O da ikisi rəhmətə gedib. Yaxşı, bu oğlanın 50 yaşı var, övladları təbii ki var, bəllidir. İndi bu oğlandan istəyiniz nədir? Oğlandan istədiyim, yoldaşım rəhmətə getdi, qaldım çöllərdə. İndi mən öz evimi istəyirəm, deyirəm, ay bala, deyirəm, evimi ver. Ya da gedib orada qala bilmirsiniz həmin o aldığı evdə. Oğlunuz qaldığı ev var ha indi. Oğlum qaldığı evi kimdən alım? Onun evi yoxdur. Yox, indi oğlan harada qalır? Oğlan elə avaralanır çöllərdə. Arvadı uşağı yoxdur? Var, arvadı var. Ondan sonra iki uşağı var. Boşanıb? Boşanıb. Bəs qızlar hanı? Bunu məhkəməyə... Qızlar hanı bəs qızlar? Qızlar buradadır. İşte buradadır? Hə. Hə, siz dərsiniz. O qız anasını da saxladı, məni də saxladı, indi yenə kimi. Allah canı sağ olsun. Hə, apardıq, həkimə verdik. Həkim də qardaş, yaxşı qərarlar çıxartdı. Hakim. Hə, hakim də yaxşı qərarlar çıxartdı. Ancaq dedi ki, evindən bir qaravatlıq yer çatacaq gəlinini. Mən də dedim, ay həkim, bir gözlü evdən gəlin nətər yaşasın. Yaxşı, bunlar bəllidir, çox üzr istəyirəm, çox yormayaq. Tağım əlim, bildiniz də söhbət. İndi yəqin ki... Mən deyim də... Səhliyə keçək digər mövzuya. Evdən çıxarılma ilə bağlı iddia qaldırıb, müəllimin iddiası təmin olunmayıb. Qarşı tərəf qarşılıqlı iddia ilə evə köçürülmə, istifadə hüququnun tanınmasını istəyib və onun da iddiası təmin olunub. Olunmadı. Olunub. Olunub, ikisi də olunub. Yəni hakim müəllimin yox, o birisi tərəfin xeyrinə qərar çıxardı. Amma bunun bir dənə çıxış yolu var. Əgər evin mülkiyyət sənədi bu kişinin adınadırsa, kompensasiya ödəməklə istənilən adamı evdən çıxarda bilər. İstənilən adamı. Başa salmışam. Düzdür, maddi durumdan bunlar biraz problemi var, maddi çətinlikləri var. Amma pulu bu dəqiqə ödəmir ki, iddianı qaldırsın məhkəmədə, təyin eləyəcəklər, tutaq şansa bir məbləğ, 15 min manat, 10 min manat. Oğlan imtina edə bilər o məbləğdən. Deyə bilər ki, mən istəmirəm pul. Deyə bilər, o istəsə 1 milyon da deyə bilər. Amma ona kim bula asır ki, bu qoyulan məbləğlər var da, ümumiyyətlə, onunla bağlı 3 ilin kirayə pulu hesablanır əslində. Tutulur ki, 10 min ver ona təzminat. Bilirəm. Oğlan desə ki, pul istəmirəm, mən qalmaq istəyirəm. Yox, yox, elə bir şey yoxdur. Məcburiyyət yox, çıxmalısan. Məbləğ doğru gəlirsə, düz gəlirsə, o belə deyək də, həmin o normalara uyğun gəlirsə, mütləq çıxarılacaq. Mən də dedim ki, dünən deyəsən, dedim müəllimin qızlarına, dedim ki, istəyirsinizsə, belə bir iddia qaldıra bilərsiniz. Pulu da sonda. Yəni, evdən çıxarılma ilə pulun ödənilməsi eyni anda olur. Nə vaxt pulunuz cibinizdə olacaq, onda bir dənə icra şöbəsinə, icra probasiya şöbəsinə məktub yazacaqsınız, ərzə yazacaqsınız ki, xahiş edirəm, indi icra eləyin, çünki indi məbləğimiz var, ödəyəcək çıxsın. Bəs indi bu oğlan qaldığı yerdə qalırsınız da, siz də düz başa düşdürün. Kirədə qalır. Kirədə, amma o evində tək qalır. Bəs boşanmamış da ailəsi? Barışıblar. Təzdəndən evlənib, yoxsa barışıblar? Təzdəndən barışıblar da, deməli, dayı subay deyil də. Gəlin anası dedi ki, mənə danışdıq ki, bir dənə ev götürsün bizim adımızla, kişi qalmaqdan ötürü, orada yaşamaqdan ötürü. Biz də razılaşdıq. Getdik, evi də biz tapmışıq. Mən gedib axtarıb tapmışam. Aldıq, razılıq elədik. Kişi evi verəcəkdi onlara. Onlar bu evi bizim üçün alacaqdı. Mənim qardaşım yaxın qoymur ki, bu ev mənimdir, olmaz.
Yani bu kişi de benim yanımdadır, ben kirədə qalıram. Ben demirəm, yeni atıram, atamdır. Ben onun həyatı boyatmaram. Yani bu insan deyir ki, ben bu yaşım var. Qoca yaşında deyir, ben ne vaxta kim kirələrdə qalasıyam. Anamı elə kirədə apardım, basırdım, torpağa koyduk, kirədə qala-qala. Bu da onun oğludur. Sizler ailəlisiniz, çok üzr istəyirəm. Elə qorxma, atamın anamın üzündən, yani onlar benim yanımda kaldı. Yoldaşım mənə dedi ki, ya onları seç, ya məni. Mən də bunları seçdim, o da mənə attı, çıxdı, getdi. Mən də qaldım, böyle iki tane bala. Dedi ki, onlar da gelip kalma, yoksa necə? Hədəm, mən yani onlar mənlə olduğuna göre, mən də bunları bıraxa bilmədim, atam idi, anam idi. Mən də bunlarla kaldım, mən də bunları seçdim, o da attı, çıxdı, getdi. Yani heç olmağa maraqlı da deyil. İki tane balam, kızım var. İndi mənə dünənləri zəng vururlar, mənə hədə qorxu gəlirlər. Ya bir saniye xanım. Bir qardaşın elədiyi hərəkət gör hansı faciələrə yol açıb. Hər vaxtınız xeyir olsun. Davam edin. Yusuf bəy, yəqin ki iddialardan artıq xəbəriniz var, oğludur. Abdullah bəyin oğludur telefon xəttində. Yusuf, həqiqətən mi bu atadan imtina etmişsən, yoxsa mübahisələrin böyükdür, nə baş verir? Bir şey baş vermiyor kardeşim. Mən evim deyil, atamın ya heç kimin orada haqqı yoxdur. Sadece olarak mən 90-cı ildə, 1991 Ermənistanda köçüb gələndə atam oradan ev almışdı. Hansı ki babam məhəllədən ev almışdı. Mən də başqa bir dənə ev götürdüm. Elə bir ki, öz adıma döndərməliydim. Mənə anam, Allah ölənlərimizə rəhmət eləsin, anam dedi ki, baba sən atan qabaqdadır. Atanın adına, yəni bizim evin üstə döndər bu evi. Mən də elə elədim. Yalan deyir. Ben de öyle, arşivi araştıra bilirsiniz. O kız var ha, sizin yanınızdaki kız. O kız da öyle, o qarğadır, qarğa. Başırsan o kızların, benim bildiğim, bazılarımın neçeden bazım var, onların hamısı qarğadırlar. Bak o kişinin beynini simdikliyiblər, bak öyle, geçiblər. Ne olsun Pravskadadırlar? Pravskada olmak için ben onların sesini öyleyim ki, ataları oradadır. Plus, ataları benim hansı ki özüne məxsus olan evi satıp, gedib şeyde, Dəbətçinin Xəzbərlər kəndində evi var. Gözel məkanda bir onu, Yusuf, var. İndi ev kalır mı orada? Ev kalır, benim evlatlarım yaşıyor orada kardeşim. Yok, ev kalır, yani Şabranda, evim, Şabranda, Şabranda. Bəli, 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 mən size faktör göstereyim. Aparıb size gösterebilirim ki. Ama kişi orada kalmır da. Ondan da başka, mən atamdan heç vaxt eləmərəm. Mən atamı elimi içində saxlayaram. Bilirsən mi? Mənim yanında yaşasın. Heç bir problem yok. Bax, bu bacılarınızın deməli dördü ilə de siz ünsiyyətiniz yoxdur. Necə? Bacıların heç birinə ünsiyyətiniz yoxdur? Bu yaxınlardan mən şeydir. Ünsiyyət deyəndə mənim onlarla problemim yoxdur. Bak, burada danışan problemi. Bacınız var idi, indi ona dediniz. Adınız aha, o bacım nə işi siz ona sual vermişsiniz ki, sizin qardaşınızdan nə işin, nə olsun problemi? Bak, Cəmilə xanım, soruşum, sizin qardaşınızla nə probleminiz? Heç, ev istəyən odur. Sizdən gəlib istəyən odur. Mənim də günahım nə olub? Həyatımı körləmişəm onların yolunda, atamın, anamın yolunda, oğul olub. Qulaq asaq, Yusuf, bir dəqiqə olar. Atamın yolunda, anamın yolunda, bugünkü günə kimi də hələ də canımı da verərəm. O qeyrət qardaş, mənim qeyrətli qardaşımdır. Ata, ana, yəyə durardı. Atanın pensiyasının yolunda sən can verərsən. Çünki sən atan hələ çağırır. Soruş ondan, bir dəqiqə soruş. Atanı atan kimi çağırır. Bir dəqiqə o adamdan... Qardaş, götürün o atanızı, saxlayın yanınızda, əgər bacınız pensiya oturubsa üstündə. Düz yerdə yaxşı. Bir dəqiqə, müəllim Yusuf bəy, mən sizin, belə deyək də, psixoloqdur sizlə danışan İlahə Dəmir bəy. Yəni, ilk işlətdiyiniz ifadə heç mənim xoşuma gəlmədi. Hər necə olursa olsun, hər necə olursa olsun, siz o xanımların qardaşısınız. Siz o xanımların adına qarğa deyə bilmərsiniz. Kim desə də siz onun başını əzməlisiniz. Onlar nədir, onların adı nədir? Mənə deyim bir dənə. O nə deməkdir? Onlar sizin bacınızdır. Hər nədirsə, siz o kəlməni istifadə etməməliydiniz. Onlar sizin bacınızdır. Yusuf bəy. Yusuf bəy. Yusuf bəy. Yusuf bəy. Onlar sizin bacınızdır. Və sizin atanız buradadır. Bugün bu verilişdədir. Siz atanıza sahib çıxsa... Niyə oradadır? Sual vermişsiniz. Siz sahib çıxsaydınız ya Yusuf bəy. Deyir ev tələb... İradə xanım, gəlin bir açıqdan çıxın. Ev tələb edirlər deyir məndən. Ev tələbi, amma burada bir yaxşı bir təklif oldu. Yəni siz gedib baxıram. Haçan baxdınız, haçan götürdünüz, atanızı saxladınız yanınızda, gəldilər təzən apardılar. Mən bəs ona görə deyirəm, qarğadılar da bunlar. Başını dimdikləyiblər o kişinin, baş yoldan çıxardıblar.
O kişi gelsin benim yanıma, o benim atamdır, benim canımdır. Ben ona canla et lazımdır ona kulluk etkiler. Bak hanım, o sizin adınız nedir? Şey yok, ben onu kıla kimi saklayarım. Bunlar başa düşürüm. Siz onlara normal sual verir. Gelirler şikayet et, size orada bilmirəm, ben biraz şeyim. Siz sahip çıksaydınız, yani. Siz sahip çıksaydınız atanız bugün buraya gelmezdi kardeşim. İndi ne, benden ne istiyorsun sanım? Siz ne demek istiyorsunuz? Yok şimdi bu adam deyir ki, ben bak, bir atam, dakika sakin olun. Bir adım gelsin, ben atama... Deyir, ben atama bakırama ekspertler. Siz niye bu sözü? Koy ben diyeyim daha. Yusuf Bey, eşitirsiniz beni. Ha, eşitirim kardeşim. Sizin o evden başka eviniz var? Yok. Yani tek yaşayış eviniz orada, değil mi? Bəli, balaca bir tane evde, iki tane de evladım var mənim. Kardeş, götür atanı da, götür atanı da. Qoyma nə bacı yaxın gəlsin, nə başqası, saxla da. Bir dəqiqə tağım əllim. Ay xanım, adınız nədir? Mənim adım. Mikrofona. Onlar Space'e niyə gedirdilər? Kələ mənim gələrdir, gələ al atana, bax mən zaten. Eybi yox, Yusuf, bir dəqiqə qədər. Yox, Space'e qədər sizin məhkəməmiz olub. Qardaş, Space nədir? Bilirəm, mənim heç o məhkəmələrdə xəbərim yoxdur. Mən elə bilirdim ki, yalan deyir. Şirkəti məhkəməyə verirlər. Akazmasa bunlar mənim o övlaqlarımın əlindən evi almaq istəyiblər. Başa düşürsünüz? Mən. Adınız nədir? Bir dəqiqə, xanım, adınız nədir? Şulida. Onu göstereyim. Mən elə göstereyim. Şulida nasıl? Senin evin eşiğin var Şəkidə. Sən niyə gəlin məndən ev istəyirsən? Mən ondan ev istəmirəm. Mənim atam kirələrdə qalır. Mən 30 ildir propiskada saxlayıram burada. Günahım var mənim. Sən kimsən ki? Yox, sən kimsən ki? Sən məni propiskada saxlayırsan. Mən atamın üstünə propiskadayım. Abala, sənin ad atanında. Anda. Ev də atamında. Biz Ermənistandan gəlib, promoy o evi alıb atam. Atamın üstünə də hamımız düşmüşük. Heç birimiz çıxmamışıq. Mən köçmüşəm Şəkidə. Ay Yusuf, sən ola bilsin sən dediklərin doğru ola bilər, amma qanunvericiliyə görə sənəd kimin adındadırsa ev onun da. Yəni mən indidən deyirəm. Oxumusan orada qətnaməni oxumusan. Nə yazıb ki qətnamədə? Mən axırını oxumuşam. Orada tanış orada görə yazıb da. Sizin orada qulağa, sizin orada istifadə hüququnuz tanınıb, düzdürmü? Amma mülkiyyətçi kimdir? Mülkiyyətçi mənim atamdır. Qutardı. Sizin ixtiyarınız yoxdur orada. Kimisə qeydiyyatdan çıxardasınız, kimisə qeydiyyata salasınız. Atanızın ixtiyarı var ki, gələcəkdə kompensasiya ödəməklə sizi evdən çıxartsın. Özünüz də bunu bilirsiniz. Heç var. Gəlin, Yusuf bəy, nə əlaqə saxlayacaq? Yusuf, siz nə əlaqə saxlayacaq? Çünki vaxtımız azdır. Biz sağ olaşaq sonra. Salamat qalın, sabah inşallah 12.00-da görüşərik.